Salam, sabahınız xeyir olsun. Verilişdən öncə bizə verilən bir komanda var. Hazır olun. Bunun üçün bir həftə ərzində çox darıxmışdım. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Yeni həftənin ilk gününü yaşayırıq. Əgər özünüzdən asılı olmayan səbəblərə görə bugün əhvalınız yaxşı deyilsə, o zaman pozitivə yüklənin, özünüzə inanın və özünüzə inandığınız halda mütləq hər şey məhz elə istədiyiniz kimi olacaq. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Biz efirdən əvvəl rəqs edirik. Hamımız rəqs edirdi biraz öncə. Bu musiqinin təsiri ilə deyiz, işimizi çox sevirik ona görədir və arzu edirəm ki, hamınız işə rəqs edərək gedəsiniz. Təbii ki, əgər sükandasınızsa, sükanı buraxmamaq şərti ilə. Başlayaq xəbərlərimizə qızlar. Kimin nə xəbəri var? Yaxşı xəbərlər var. Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva Yaşıl Marafon çərçivəsində ağac əkmə aksiyasında iştirak edib və aksiya dekabr ayının 4-də Heydər Əliyev Fondunun vitse-prezidenti İdeya İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın iştirakı ilə Abşeron Milli Parkında 2021-ci il Ümumi Respublika Yaşıllaşdırma Marafonunun Yaşıl Marafon Yekun Ağac Əkmə Aksiyası və BMT-nin İnkişaf Proqramının layihəsi çərçivəsində vela yürüyüş keçirilib və onu qeyd etmək lazımdır ki, tədbir çərçivəsində 2021-ci il Yaşıl Marafonun 1 milyonuncu ağacı əkilib və bununla da ağac əkmə kampaniyası başa çatıb bu illik və 1 milyon ağac düşünürsünüz də illərdən sonra bu nə deməkdir? Əməlli başlı yaşıl bir ərazi olacaq həmin ərazi. Qısa olaraq deyək ki, məhz bu velo yürüşdə öndə gedənlərdən, yəni öndə velosiped sürənlərdən biri bizim bugün qonağımızdır. Onun kim olacağını siz elə irəliləyən dəqiqələrdə biləcəksiniz. Mən istəyərdim bir mətbəxlə bağlı, kitabla bağlı bir məlumat verim. Deyəcəksiniz, mətbəx, kitab nə alaqası var? Amma alaqası var. Xatırlayırsınızsa, illər əvvəl həmişə mətbəxdə, masaların üstündə kulinariya adlı bir kitab olurdu. Bilmirəm, sizin elinizdə var da yoxsa yox. Bizdə hər zaman olub, indi də var. Vərəqləri tökülsə də, üz qabığı üstündə olsa da... Uşağa necə qulluq etmək lazımdır? Evdarlıq kitabını deyirsən, qırmızı kitab. Məhz evdarlıq kitabını deyirəm. Ceyizlik, panalar alırdı ceyizlik. Çəhrayı rəngdə də bir üz qabığı var idi. Bu dəfə biz ondan danışmayacaq, amma həqiqətən də masaların üzərində, məhz mətbəxdə bütün xanımlar üçün bələdçi bir kitab ola biləcək. İravan xanlığının regional mətbəxi kitabından danışacağım. Məhz bu kulinariya kitabı Fransanın paytaxtı Parisdə dünyanın ən yaxşı nəşri seçilib. Azərbaycan Milli Kulinariya Mərkəzinin İravan xanlığının regional mətbəxi adlı kitabı Parisdə keçirilən beynəlxalq Gourmand World Cookbook Awards mərasimində regional mətbəx nominasiyası üzrə dünyanın ən yaxşı nəşri seçilib. 1995-ci ildə Edward Contreau, yəqin ki, düz dedim adını, tərəfindən təsis edilən həmin bu mükafat vermə mərasimi hər il ən yaxşı kulinariya və şərab kitablarını mükafatlandıran beynəlxalq kulinariya müsabiqəsidir. Və mükafatın məqsədi oxuculara hər il nəşr olunan 10 minlərlə yemək və şərab nəşrləri arasında ən yaxşı kitabları tapmaqda kömək etməkdir və Milli Kulinariya Mərkəzinin Azərbaycan Kulinariyası və Azərbaycan Mətbəxində Dolma 381 növü adlı kitabı. Bu kitab bizdə də var. Bizdə də var. İravan mətbəxi də var. Bəli, bəli, qonağımız da gələndə həmin o kitabları bizə təqdim eləmişdi. Hər iki kitab 2017 və 2019-cu illərdə nəşr olunan kitablardır və ilin ən yaxşı kitabları elan olunub. Həqiqətən də İravan xanlığının regional mətbəxi kitabı Mən də evdə, mətbəxdə var. Düzmən, ondan heç nə hazırlamasam da. Sadəcə olaraq onun içini vərəqləyəndə, içindəki yemələrə baxırsan və doyursan. O qədər ləziz, ləzzətli formada hazırlanmış və fotoları olan bir kitabdır ki, amma mütləq əminəm ki, bir dəfə oradakı bir reseptə riayət edib yemək hazırlayacaq. O bizdə olan dolmalar kitabını, misal üçün, mən açıb vərəqlədim. Tahir Əmraslanın kitabı bizə hədiyə gət Biz ancaq 2-3-4 cür dolma var, amma 381 növdə dolma. Hər şeyin dolması var. Və yemək demişkən, pişirmək, reseplərin toplusu əvvəllər kitaplardaydı. Bir kitab oxuyurdum ideyalarla bağlı, türk bir müəllif idi qadın. Pinterestdə necə yaranması barədə məlumat paylaşırdı. Onda birdən ağlıma gəldi ki, niyə Pinterestin yeməklərə aid bir platforması yoxdur? Əslində, çox istəyərdim bunu mən özüm yaradam, amma imkan yoxdur vaxtdan. Belə bir ideyanı sizlə paylaşırıq, əgər siz də istəsəniz, eləyə bilərsiniz. Biz bəyəndiyimiz, pişirmək istədiyimiz və yaxud da pişirdiyimiz hər hansı bir reseplərin toplusunu düzəldə bilərik. Pinterestdə necə ideyalar pinləri toplusunu?
toplayır, toplusudur. Və sən şəkillərə baxırsan, nələrinsə ideyalarını toplayırsan, eyni cür yeməklərlə bağlı ola bilər. Deyə bilərsiniz ki, axı YouTube-da istənilən bax hər şeyi axtara bilirik. Axtara bilirik. Əvvəlcə yeməyin ideyası gəlir ağlımıza, sonra onu necə bişirəcəyimizlə bağlı YouTube-a axtarırıq. Amma o ideyanı sonra unuda bilirik. Çünki daimi deyil axı bişirdiyimiz. O ideyalarımızı yığa bilərik o deskə, Pinterest kimi bir deskə və istənilən vaxt həm resepti görəcəyik, həm də oranı səhifələyəndə bu gün nə bişirim ideyası ağlımıza gələcək. Həm də hər kəsin yemək bişirməsinin bir üsulu var. Hər kəs bir cür bişirir. Düzdür. Və ancaq bir formada bir də görsək yaxşı alınır. O yaxşı alınan anda mütləq, mütləq onu yazmaq lazımdır. Hı. Və onda biləcəksən ki, bugün mən bunları elədim və yaxşı alındı. Mütləq onu yazmaq lazımdır ki, yaddan çıxmasın. Çünki hər dəfə elə yemək var ki, müxtəlif cür alınır. Elektron həmin o kitab yazılı çap versiyasının elektron versiyasıdır. Qızlar, kiçik bir məlumatı paylaşım, amma yaxşı bir xəbərdir bu. Azərbaycanlı rejissorun layihəsi Venesiya Kino Festivalı tərəfindən seçilib. Rejissor Təxminə Rafaellanın Banu filmi Venesiya Kino Festivalının tələbə kinosu proqramı çərçivəsində seçilən 4 layihədən biri olubdu. Bu barədə müəllif özünün sosial şəbəkə səhifəsində xəbər verib, festivalın prodüserliyi ilə ərsəyə gələcək filmin rejissorun debüt işi olaraq qəbul edildiyi bildirilib. Yəni, həm rejissorun, həm də prodüserun birlikdə işi olan bu film onların hər ikisinin həm də debütüdür. Uğurlar arzulayırıq onlara. Səhv etmirəmsə hələ Oscara çox var. Yəni, gələn ilin əvvəli... Yanvar yoxsa fevral? Yanvarın axırı olur. Fevralın əvvəli, yanvarın axırı. Bu qızın aqibəti, bu filmin aqibəti, bu rejissorun aqibəti necə olacaq? Bunu Aysel'in qırmızı xalısında izləyə biləcəyik. Ooo, nə gözəl. Elə filmdən söz düşmüşkən, çoxları deyirdilər ki, James Bond haqqında silsilə filmlər görəsən davamlı olacaqmı? Çünki biz artıq Daniel Craig-i görməyəcəyik bu filmlərdə. Amma James Bond haqqında çəkilən filmin, deməli, baş prodüseri söyləyib ki, Barbara Broccoli söyləyib ki, superagent haqqında mütləq növbəti film olacaq. Amma Daniel Craig təbii ki, olmayacaq. Lakin necə olacaq, təfərrüatlı şəkildə kim ifa edəcək bu rolu, bu obrazı hələ bilmirik. Əsas olur ki, yaraşıqlı biri olsun. Da. Misal üçün, Daniel Craig o qədər də... Yəni, mənə görə ən yaxşı yaraşan Pris Brosnan var idi. Azərbaycanda çəkilmişdi bir hissəsi. Hə, orada Daniel Craig idi deyəsən. Yoxsa Pierce Brosnan idi? O idi, Pierce Brosnan idi. Amma Pierce Brosnan kimi bir aktor seçirsən. Hə, məncə o daha çox yaraşırdı. Daniel Craig-i də mən nəsə çatmır da, bax, bu adamın xarizmasında elə bil, nəsə... Sanki o, mənə elə gəlir ki, o filmdəki roldan çox özünü göstərməyə daha çox fokuslanmışdı. Özünü göstərməyə. Amma Pierce Brosnan, misal üçün, Sean Connery, biz niyə onları belə etalon kimi qəbul edirik? Çünki orada artıq obrazı görsən. Mən, misal üçün, Sean Connery-yə də başqa filmdə baxıram. Misal üçün, başqa digər filmlərdə də baxıram. Amma James Bond-da, misal üçün, Sean Connery, mənim üçün James Bond-dur, Sean Connery deyil. Eyni zamanda da Pierce Brosnan. Başqa filmlərdə də olsa baxaram, olmasa da var. Amma James Bond olaraq, James Bond-a baxıram Pierce Brosnan. Əsəl, sənin nəsə xəbərin varmı? Mənim bir dənə xəbərim var, qızlar. Düzü, mən bu xəbəri oxuyanda mənə maraqlı gəldi ki, necə ola bilər bu məsələ, proses. Deməli, burada yazılıb ki, insanın biliyi artanda sizcə nəyə azalır? Ağlı. Nəyə artanda? Biliyi artanda. Biliyi elə bildim, dili artanda. Ulanır, hə, dili. Biliyi artanda nəyi azalır? Sizcə nəyi azalır? Bax, cavab verin, qızlar. Çəkisi. Bu fizioloji bir şeydir. Düz deyir, arıqlaya bilər. Çəkisi azalır, sən də razısan. Deməli, insanın biliyi artanda sən demə, hədər yerə sevinməyi azalır. Buyur. İndi qulaq asın. Deməli, ümumiyyətlə, alimlər araşdırıblar ki, insanın elmi dərəcəsi artdıqca şadyana əhvalı azalır. Bəs necə olur bu proses? Deməli, bu amili bütün alimlərə yəqin ki, təbii ki, aid etmək olmaz və ancaq o alimlərin ki, həyatda şadyana əhvalları azdır və onlara təsir edən amilləri tanıyaq. Yəni ki, heç də hamı belə deyil, yəni heç də hər kəs biliyi artdıqca sevinəcək halları azalmır. Amma hansı hallarda bu baş verir və nəyə görə baş verir? Hər bir şeyi həddən artıq təhlil eləməyə başlayırlar. Bu insanlar aid olduqları üçün
Hər bir baş verən hadisə haqqında həddindən artıq çox düşünürlər. Əgər fərz etsək ki, bu hadisə xoşa gəlməz hadisədir, onun həlli üçün həddindən artıq çox düşünürlər. Böyük standartlara malikdirlər. Bu insanların arzu və standartları da böyük olur. Onlar həyatda daha çox şeylər əldə etmək üçün istəyirlər və aza qani olmurlar. Həyatlarının hər bir sahəsində kamala can atırlar. Özlərinə qarşı çox tələbkardırlar. Bu insanlar özlərinin pis rəftarlarını asanlıqla bağışlamırlar. Hər bir səhv və ya yanlış iş görən zaman uzun müddət özlərini danlayır və cəzalandırırlar. Qarşı tərəfə qədər də, qarşı tərəfə də tələbləri artırır insanın. Və dərin rabitə qurmaqda maraqlı deyillər. Bu insanlar adətən özlərini tənha hiss edirlər və deyirlər ki, onları heç kəs başa düşmür. Tədqiqatlar göstərib ki, o insanların ki, huş dərəcəsi başqalarından daha yüksəkdir. Dərin rabitələr qurmaqda çox süst olurlar. Ayıq və alim insanlar adətən öz zamanlarında yaşamırlar. Onların düşüncə tərzi gələcəyə aiddir və ona görə də bizim üçün cazibəli sayılan ictimai və ailə söhbətləri onlar üçün maraqlı deyil. Bir sözlə, depressiyaya gedən asan yox. Və məncə bunlar daha çox perfeksionistlərdirlər ki, heç nəyi bəyənmirlər, hər şeyin ən yaxşısını istəyirlər və yaxşı olmadığı halda da pesimistliyə gedirlər və qarşı tərəfdən də yaxşılığı, yaxşı olmasını istəyirlər. Yəni, bir sözlə çox tələbkar olurlar. Belə bir söhbət var idi tanışlarımızla. Deməli, söyləyir ki, şokolad deyəndə mən fikirləşirəm ki, bunu hansı texnologiya ilə necə hazırlayıblar. Mən də deyirəm ki, şokolad deyəndə sən onun dadından zövq almaq əvəzinə, sən fikirləşirsən, indi və burada deyirsən, yəni o enjoy deyir ingilisdə, zövq alsan, ləzzətini almırsan da, dadını çıxarmırsan onda, sən başqa yerdəsən və bu necə getdi, bunu necə yedin, heç fərqinə varmadı. Təbii ki, bizi xoşbəxt edən həm də o amillərdir ki, biz öz sağlamlığımıza fikir veririk, biz öz görünüşümüzə, bədənimizə fikir veririk, orqanizmimizin sağlam olmasına fikir veririk. Bunun üçün də mütləq sağlam bədən olmalıdır. Və sağlam bədənimizi biz tərbiyələndirməliyik. Bunu necə edə bilərik? Qısa aradan sonra qonağımızla söhbətimiz olacaq. Bədən tərbiyəsindən danışacağıq, həm də elə-belə bədən tərbiyəsi deyil, müalicəvi bədən tərbiyəsindən və bu üsulla biz hansı xəstəlikləri müalicə edə bilərik? Bu sualları cavablandıracağıq və qonağımız müalicəvi bədən tərbiyəsi üzrə mütəxəssis reabilitoloq Azay Azayevdir. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Necəsiniz? Yaxşıyam, sağ olun. Siz necəsiniz? Biz də yaxşıyıq, təşəkkür edirik. Və elə istəyərdik, başlayaq müalicəvi bədən tərbiyəsindən və hansı hallarda onu tətbiq eləmək olar və nə qədər bu effektlidir? Müalicəvi bədən tərbiyəsi, ümumiyyətlə, biraz anlayış verim nədir? Müalicəvi bədən tərbiyəsi orqanizmin təbii funksiyasına əsaslanan hərəkətlərin tətbiqinə əsaslanır, belə deyək. Yəni, müalicəvi bədən tərbiyəsindən ümumiyyətlə istifadə olunur bir çox problemlərdə. Anadan gəlmə olan, uşaqlarda olan müxtəlif problemlər var ki, bunlara serebral aflitsər aiddir, autizm uşaqlara aiddir, Down sindromlu və s. bunlara aiddir. Həmçinin ayaq hərəkət aparatında olan problemlərdir bunlara, həm uşaqlarda, həm böyüklərdə, insult keçirmiş xəstələrdir və s. Yəni, bu tip müxtəlif problemlər var. Ayaq hərəkət aparatında olan skalyoz, kifozlar da olsun, diz və topuqlarda olan varus, valgus, həmçinin çanaqda olan problemlər və s. bunlarla bağlı müalicəvi bədən tərbiyəsindən geniş istifadə olunur. Və effektlidirmi, yəni özünü doğrulub? Əlbəttə, müalicəvi bədən tərbiyəsi əsasən həkim tərəfindən təyin olunur. Bir neçə müalicə metodları ilə birlikdə yaxud ola bilər ki, təkcə müalicəvi bədən tərbiyəsi tətbiq olunsun və kifayət qədər effektlidir, kifayət qədər müsbət nəticələr əldə etmək olur. Əslində, bu müalicə üsulu Avropada, xüsusən Almaniyada, çox geniş yayılıb, illər öncə serebral iflicin adını çəkdiniz. Uşaqlarda rast gəlinən, anadan gəlmə olan problemlər, müxtəlif genetik xəstəliklərin verdiyi pastozluq, süslü nəticəsində bu üsula müraciət etmək olur. O cümlədən Rusiyada mütəxəssislərin sayı çoxdur bu istiqamətdə. Amma bizdə Azərbaycanda əgər övladımız belə bir problemlə rastlaşırsa, biz övladımızı götürürük əl bucağımıza və bir-bir qapıları gəzirik ki, hardan mən yaxşı mütəxəssislərim
mütəxəssis tapım və hər yaxşı deyilən mütəxəssis də həqiqətən mi yaxşıdır? Düzgün müalicə üsulunu düzgün tətbiq edə biləcəyimi və bu uşağa konkret olaraq nə lazımdır? Misal üçün, əgər uşaq serebral iflicdən əziyyət çəkirsə, burada müalicə istiqaməti tam başqadır. Yox, əgər uşağın irsi faktorla bağlı bir süstüyü, fiziyoloji bir süstüyü varsa, bu tamam başqa istiqamətdə aparılmalıdır. Bunu fərqləndirən və eyni zamanda düzgün üsulla müalicə aparan mütəxəssislərin sayı ölkəmizdə bilirəm ki, azdır. Bəs bu mütəxəssislərin yetişməsi üçün, püxtələşməsi üçün nə lazımdır, nə etmək lazımdır? Ümumiyyətlə, bu mütəxəssisləri necə tapaq? Əslində, biraz maraqlı mövzu etdiğimizdir. Yəni, çox maraqlıdır. Valideynlər düşündürən... Özüm rastlaşdığım üçün. Allah köməyimiz olsun. Düşündürən mövzudur. Belə deyək. Amma deməzdim ki, çox həddindən artıq az da ölkədə bu yaxşı mütəxəssislərin sayı. Deyərdim ki, yəni, kifayət qədər mütəxəssislər var. Sadəcə, müalicə bədən tərbiyyəsi bayağı da qeyd etdiyim kimi həkim təyinatı ilə həyata keçirilir ki, bunları həkim ortoped travmatoloq, həkim nefrotoloq və s. ixtisas həkimləri müalicə bədən tərbiyyəsinə göstəriş verir, yaxud da yönləndirir. Belə deyək, müalicə bədən ilk öncə həkimdən məsləhətləşə bilərlər, çünki həkim illərdir bu sahədədir və illərdir reabilitoloqlarla işləyir, əməkdaşlıq edir. Həkimlə məsləhətləşə bilərlər ki, və hansı reabilitoloq, hansı sahə üzrə daha təkmilləşib, onun sahəsi hansı sahə üzrə daha, özünü daha yaxşı inkişaf etdirib, belə desək. Buna əlavə, valideynlərin reylərini almaq olar, feedback deyim, valideynlərin geri dönüşünü almaq olar müxtəlif. Həmçinin, siz dediyiniz kimi, valideynlər qapı-qapı deyirsiniz, düşür və istər-istəmək təcrübə toplayırlar bu sahədə. Məsələn, onlar artıq mütəxəssislə danışanda bilirlər ki, ilk bir neçə cümlədən bilirlər ki, bu necə mütəxəssisdir ən azından. Buna da nəzərə alaq, diqqət etmək olar. Bir neçə seans ərzində uşağa yaxud böyüyə baxır diaqnoza görə işləmə metoduna, hərəkətin düzgün yerinə yetirilməsinə, xəstəyə yanaşmasına uyğun olaraq seçmək olar məncə. Son vaxtlar sosial medianın təsiri ilə yoga insanların həyatına daxil olub. Yoga mərkəzlərinin sayı artıb və yoga mütəxəssislərinin sayı artıbdır. Maraqlıdır ki, yoganı, yoganın bədən tərbiyəsində və yaxud da ki, reabilitasiyada hər hansı bir istifadə qaydası varmı? Müştərək istifadə etmək olarmı? Ümumiyyətlə, yoganın bədən tərbiyəsində hər hansı bir təsiri varmı? Yoganın əlbəttə ki, bədən tərbiyəsində təsiri var. Nəzə alsaq ki, yogada həm əsasən kərimə stretching hərəkətləridir. Bunun əlavə tənəfüs hərəkətlərinə üstünlüyü verilir, meditasiya var orada və s. Bu, bədənin gərginliyini balanslaşdırmağı, həmçinin insanın psixoloji vəziyyətinə müsbət təsir edir. Bununla bağlı, təbii ki, birbaşa olaraq insan orqanizmə təsiri var. Həmçinin bədən tərbiyyəsində də istifadə olunur. Biz özümüz də yogada, həm bədən tərbiyyəsində istifadə olunan müxtəlif hərəkətlər var, müxtəlif yogada asana deyilən, yəni bədənin duruş vəziyyətləri var ki, bunlardan biz bədən tərbiyyəsində istifadə edirik. Bir reabilitoloq kimi fikrinizi deyə bilərsiniz bizə. Qısa bir aramız olacaq. Təbii ki, ondan sonra söhbətimizi davam etdirəcək. Amma siz konkret hansı hərəkətləri yogada görmüşsünüz ki, onu reabilitasiyada istifadə edirsiniz və hansı təsirlərini gözləmək olar? Qısa bir aradan sonra mütəxəssislə davam edirik. Müalicəvi bədən tərbiyyəsindən danışırıq özlü kitabında. Bu üsulla hansı xəstəlikləri müalicə edə bilərik? Təbii ki, suallarımıza mütəxəssis cavab verir. Qonağımız Azay Azayev, müalicəvi bədən tərbiyyəsi üzrə mütəxəssis və reabilitoloqdur. Qısa bir araya ayrılmamışdan öncə o barədə danışmaq istəyirdik ki, yoga bugün həyatımızı, bir çoxlarımızın həyat tərzinə çevrilibdir. Və siz qeyd etdiniz ki, yogada olunan bəzi hərəkətlər reabilitasiya prosesində, bədən tərbiyyəsində istifadə olunur. Bu hansı hərəkətlərdir və biz özümüz bilmədən yoga ediriksə, nəyə bədənimizdə artıq hansı dəyişikliklərə nail oluruq?
Belə deyək, yoga insan orqanizmində birbaşa olaraq maddələr mübadiləsinə təsir göstərir. Həmçinin nəzərə alsaq ki, orada tənəffüs hərəkətləri var və asana dediyimiz müəyyən duruş vəziyyətləri var orqanizmin. Bu, orqanizmdə olan qan dövranı sürətləndirir, limfa dövranı sürətləndirir, yəni daha dolayı yola desək, maddələr mübadiləsini sürətləndirir. Maddələr mübadiləsini sürətləndirdiyinə görə insan orqanizmində bu, ümumiyyətlə, demək olar ki, bütün idman növlərinə aid etmək olar bunu, fiziki idman növlərinə. Maddələr mübadiləsini sürətləndirdiyinə görə insan orqanizminin qidalanması, orqanların qidalanması bizə ən çox beyin qan dövranının sürətlənməsi, beynin qidalanması, onun oksigenlə təmin olunması yaxşılaşır deyə biz müalicə bədən tərbiyyəsi ilə və yaxud yoga ilə məşğul olan, ümumiyyətlə idmanla məşğul olan insanlarda orqanizmdə müxtəlif sahələrdə irəliləyişlər müşahidə olunur. Məsələn, bizdə müalicə bədən tərbiyyəsindən gələn pasiyentlər olur ki, həmçinin, məsələn, logoped, psixoloji yaxud digər seanslara girirsə, MBT ilə məşğul olduqdan sonra digər mütəxəssislərdən bununla bağlı geri dönüş alırıq ki, belə deyim, bu sayda irəliləyişləri daha da yaxşılaşır, iş daha sürətlə gedir. Bu idman ümumiyyətlə fiziki aktivliyi təkcə əzəllər deyil, bütün orqanizmə təsir edir. Bunu nəzərə almaq lazımdır və daim hərəkətdə olmaq lazımdır. O ki, qaldı yogada olan müxtəlif hərəkətlər var ki, biz əsasən yogada olan dartma, gərmə hərəkətlərindən və bəli, stretching hərəkətlərindən istifadə edirik. Həmçinin tənəffüs hərəkətlərindən istifadə edirik müştərək olaraq. O gün yeri gəlmişkən həmin o stretching hərəkətləri yaş getdikcə daha çox insanlara lazım olur. Çünki bizim bəllidir ki, yaş artdıqca insanların sanki boyu bir qədər qısalır və boyu qısaldıqca da təbii ki, bu daxili orqanlara da öz təsirini göstərir. Və Yaponiyanın çox məşhur bir alimi, daha doğrusu həkimi Fukuzutsi özünün bir metodikasını hazırlayıb. Hansı ki, məhz o vasitəsilə, onun daha doğrusu hazırladığı bu metodika vasitəsilə kifayət qədər narahatlıq hiss edən öz bədənində və eyni zamanda nisbətən yaşlı olan nəsil bundan istifadə edə bilər. Bizim şəkillərlə görəcəyik həmin bu. Onun metodikası nədən ibarətdir onu. O bir dəsmalı götürür və dəsmalı böyük, bərk formada bükürlər və onu qoyurlar düz göbəklə paralel olaraq belin altında və onun üzərinə uzanırlar. Və təbii ki, uzanında da müəyyən qaydalar var ki, onlara riayət eləmək lazımdır. Baş barmaq, ayağın baş barmağı bir-birinə bitişməlidir və eyni zamanda bəli, çeçələ barmaqlar deyirik, onlar bir-birinə bitişməlidir. O halda bədən daha da uzanır. Sizcə bu və bu metodikanı rahatlıqla internetdən əldə eləmək olar, oxumaq olar. Bunu hansısa bir mütəxəssis olmadan tətbiq eləmək nə qədər təhlükəsizdir, mümkündürmü və nə qədər siz düşünürsünüz ki, budur həqiqətən də öz təsirini göstərir məhz boyun əzələlərin, daha doğrusu onurğu sütununun daha da dartılmasına. Çünki bu məhz ona xidmət eləyir. İlk öncə bu yaş artdıqca boyun qısalması deyək. O bayədə biraz danışaq ki, əsasən nəzərə alsaq ki, gənc yaşlarda insanların fiziki aktivliyi daha yaxşı olur, əzəllərin gərginliyi, əzəllərin tonusu normada olur və bu halda bizim qamətimiz də kifayət qədər yaxşı olur, maksimum dərəcədə. Məsələn, əgər bir insan davamlı olaraq idmanla, stretchinglə məşğul olursa, bu həmin insanın qamətinin düzgün formalaşmasına birbaşa olaraq təsir göstərir. Amma yaş artdıqca insanların fiziki aktivliyi azalır, müxtəlif faktorlar olur burada, vaxt ayıra bilmirlər, işdən bağlı və s. faktorlar olur ki, bu da duruş pozğunluqlarına gətirib çıxardır. Bizdə onurqada olan təbii fiziyoloji dediyimiz, yəni yandan baxanda olan lordoz və kifozlar var ki, bunların getdikcə artmasına gətirib çıxarır və bu da istər-istəməz boyun normaldan daha qısa görsənməyinə, daha qısa görsənməyinə səbəb olur. Və siz dediyiniz alimin də metodikası həmin əzəllərin, onurqa sütunu əzəllərin, ümumiyyətlə əzəllərin gərilməsinə, gərginliyin artılmasına, məsələn, tonusunun artılmasına xidmət edir, ona yönəlik hərəkətlərdir. Bir pozada bir neçə dəqiqə gözləməkdən ibarətdir ki, ilk olaraq 1-2 dəqiqə sonra artırılır. Bu vəziyyətdə gözləməkdən ibarətdir ki, bunlar gərginliyi artırır. Amma yaxşı olar ki,
Bunun effektivliği barədə onu deyə bilərik ki, maddələr mübadiləsini sürətləndirdiyinə görə müəyyən effektiv təsir göstərir. Amma yaxşı olar ki, bunu ilk öncə etməmişdən əvvəl, əgər xüsusilə də hər hansı bir narahatlığınız varsa, məsələn, dayaq hərəkət aparatında hər hansı narahatlığınız varsa, yaxud digər bir problem varsa, bununla bağlı mütləq şəkildə ilk öncə həkimlə məsləhətləşməlidir. Çünki insan müalicə həkimi onu müəyyən qədər tanıyır, ən azı özü qədər fizioloji olaraq tanıyır. Və buna görə həkimi ilə məsləhətləşib, daha sonra mütəxəssislə yaxud həkimi ilə məsləhətləşib, ondan sonra başlamaq daha məqsədə uyğundur. Biz bilirik ki, idman məkanlarında olan avadanlığı evdə quraşdırmaq bir qədər çətindir. Ev şəraitində isə analar nə qədər davamlı məşğul olsa öz evladları ilə, əgər söhbət evladlarımızdan gedirsə, bu daha yaxşı effekt verəcək və reabilitasiya daha tez baş verəcək. Hələ çox zamanda həkimlərin əsas, belə deyək, müharibəsi analarla olur ki, siz gətirirsiniz övladınızı, biz 1 saat, 2 saat ərzində onunla məşğul oluruq. Lakin gün bununla bitmir və siz bu bərpadan sonra gedib evdə də məşqləri davam etməlisiniz. Davam etməlisiniz ki, bizim işimizin də effekti daha tez görsənsin. Lakin bu məqamda istərdim ki, həkimlərin iradını anlamaq olur, amma həkimlər də anaları bəzi istiqamətlərdə təlimatlandırsalar, reabilitologlar və ümumiyyətlə mütəxəssislər təlimatlandırsalar ki, nə etmək lazımdır və bu ana övladına ev şəraitində necə faydalı idman keçə bilər. Bu istiqamətdə çox təəssüf ki, təlimatlandıran şəxslər çox azdır. Misal üçün, mütəxəssisə yaxınlaşıb özün soruşmayınca, uşaq yəni, sağollaşır mütəxəssislə və salam, ana götürdü, apardı evə. Lakin ana öz inisiativini göstərməlidir. Bunu göstərmədiyi halda heç vaxt mütəxəssis yaxınlaşıb demir ki, çox nadir hallarda yaxınlaşıb deyir ki, evdə də davam edin və üsulları göstərir nələr etməliyik. Anaları təlimatlandırırsınız mı? Bəli, bu biz mütəxəssislərin yaralı yeridir, belə deyək. Analar birbaşa olaraq təlimatlandırırıq. Əgər çox nadir hallarda olur ki, müxtəlif uşağın vəziyyətindən asılı, yəni təbii ki, müalicə bədən tərbiyəsinin nəticə hər bir kəsdə fərdidir. Yəni, bunu bizdən valideynlər hər dəfə, ilk dəfə tanış olanda belə, gətirəndə belə soruşurlar ki, nə qədər müddətə nəticə olacaq? Ən absurd sual. Nə qədər müddətə nəticə olacaq, nə vaxtda, məsələn, skaliozsa nə vaxtda tam olaraq düzələcək və s. Bu nəticə fərdidir, amma birbaşa olaraq buna təsir edən əsas amillərdən biri valideynin evdə, yaxud yaşlıdırsa, pasiyentin evdə özlərində verilən tapışırığı yerinə yetirməsidir. Bununla bağlı biz maksimum dərəcə təlimatlandırmağa çalışırıq, hərəkətlər evə tapışırıqlar verməyə çalışırıq. Valideynə dəvət edirik, belə deyim, məşğul olduğumuz zala ki, baxsın hərəkətin düzgün yerinə yetirilmə, evə verdiyimiz hərəkətin düzgün yerinə yetirilmə formasını izah edirik ki, məsələn, uşağı hansı vəziyyətdə tutmaq lazımdır, yaxud xəstə özü hansı vəziyyətdə durmalıdır və s. Bununla bağlı birbaşa olaraq göstəriş veririk, bəli. Biz ümumiyyətlə dəfələrlə bu ifadəni istifadə edirik, bədən tərbiyəsi. Gəlin bu fikri tamamilə aydınlaşdıraq ki, tərbiyəli bədən nə deməkdir? Necə olur və onu biz nəyə görə bədən tərbiyəsi deyirik? Tərbiyəli bədən, belə deyək də, ilk olaraq, vizual olaraq yanaşsaq məsələyə düzgün qamətdir. Yəni, biz bir insanı gördükdə ilk olaraq onun qamətini görürük. Düzgün qamət normada olan əzəllər, yəni normada olan əzəli tonusu, məsələn, boyuna uyğun insanın çəkisinin olmasıdır ki, ilk olaraq vizual olaraq gördüyümüz budur. Həmçinin insanın mütəmadi olaraq fiziki aktivliyi ilə məşğul olmasıdır. Bundan əlavə tərbiyəli bədənə digər tərəfdən yanaşsaq, bayaq izah etdiyim kimi, insanda olan maddələr mübadiləsi, yəni bir insan bədən tərbiyəsi ilə, fiziki aktivliyi ilə, müxtəlif idman növləri ilə məşğuldursa, yəni müxtəlif idman növləri ilə məşğuldursa, bu zaman o insanda maddələr mübadiləsi yaxşı olur, limfa dövranı yaxşı olur, qan dövranı yaxşı olur, əzəllərin inkişafıdır. Məsələn, əzəllərin inkişafı ilə bağlı, əgər bir insanda əzəllər kifayət qədər
normal tonusdadırsa və güclədirsə, bu insanın sümüklərinə düşən yükün miqdarı azalır ki, əzəllər o yükü öz üzərinə götürür. Normalda belə də olmalıdır. Əzəllər o yükü öz üzərinə götürür və buna görə insan daha sağlam olur. Yaş artdıqca sümük ağrılarının başlama müddəti gecikir, yəni daha gec başlayır sümük ağrıları. Və s. Yəni biz deyə bilərikmi ki, ən elementar müəyyən hərəkətləri edə bilməyən, misal üçün, bəlli bir yaşdan sonra xanımların bir çoxu çox hündür olan avtobuslara qalxa bilmirlər, uzun müddət ayaq üstə qala bilmirlər və yaxud da bir insanın çəkisi artıqdırsa, biz artıq bu adamları həmin o tərbiyəli bədən və yaxud da bədən tərbiyəsində məşğul olmayan insanlar qrupuna daxil. Yəni o insan özü haqqında analiz edəndə artıq normadan kənar olduğunu hiss etməlidir ki, mən deməli bədən tərbiyən, bədənim tərbiyəli deyil ki, misal üçün, mən artıq qalxa bilmirəm avtobusa. Belə deyil, xanımlar barədə danışmışkən bir şey demək istəyirəm. Yəni, xanımların daha çox istifadə etdiyi dik taban. Dik tabandır, yəni verilişin də adıdır. Dik taban ümumiyyətlə birbaşa olaraq dayaq hərəkət aparatına mənfi təsir göstərir. Orqanizmin tarazlıq vəziyyəti dəyişir, ağırlıq mərkəzi dəyişir və s. Buna birbaşa olaraq təsir göstərir. Bax, nə qədər geyinə bilər? Biz, misal üçün, hər üçümüz, dördümüzdə, adi həyatımızda yastı, məst ayaqqablar geyinirik. Yəni, çox hündür daban geyinirik, maksimum 2-3 cm-lik daban olan. Təbii ki, bu efir üçündür. 2 saat efir ərzində də ayaq üstə yox əyləşərək maksimum nə qədər biz hündür davanda gəzə bilərik? Əslində, 2-3 sandı, 4 sandı boyumuza uyğun və s. Ayaqqabının orada quruluşu var ki, o quruluşda olan ayaqqablar normal hesab edilir. Amma var ki, tamamilə dabansız ayaqqablar da, yəni biz dik taban dedikdə, tabansız ayaqqablar da ziyanlıdır. Bunlara da diqqət etmək lazımdır və ayaqqabı alarkən mütləq şəkildə ayaqqabının içində olan ayaqqabının içindən quruluşuna fikir vermək lazımdır ki, orada ayağın normal anatomik quruluşuna uyğun olsun ayaqqabının içərisində. Ortopedik içindən deyilən quruluşda olmalıdır. Buna mütləq diqqət etmək lazımdır. Və elə tərbiyəli bədəndən danışmışkən, tərbiyəli bədənin beyinlə necə birbaşa əlaqəli olduğunu da istəyərdim, izah edəsiniz. Tərbiyəli bədən beyinlə birbaşa olaraq əlaqəsini belə izah etmək olar ki, bu daha çox uşaqlarda müxtəlif, adətən belə deyil, uşaqlar ilk öncə başlandı ya üzgüçülük, ya gimnastika, bundan sonra müxtəlif döyüş növləri var ki, bu döyüş növlərində tətbiq olunan hərəkətlər var ki, burada koordinasiya ilə bağlı, koordinasiyanın inkişafına birbaşa yönəlik hərəkətlər var ki, bunlar təkcə bədənin yox, həmçinin beynin inkişafını təsir göstərir. Yaxud da əgər uşaq hər hansı bir döyüş növünə getmirsə belə, bizim yanımıza məsələn müraciət edirsə, tutaq ki, uşaq skaliozla bağlı müraciəti var və digər hər hansı bir problem yoxdursa, biz skalioz məşqləri də paylayır, uşağa çalışırıq, seans ərzində vaxt ayırıb, yaxud da evə tapışırıq verib, koordinasiyanın inkişafı ilə bağlı, koordinasiyasını inkişaf etdirəcək hərəkətlər verək və ümumiyyətlə, kompleks yanaşmağa çalışaq ki, çünki dayaq hərəkət aparatı skalioz ümumi bir, vahid bir sistemdir, belə deyək. Yəni, orada dayaq hərəkət aparatının müəyyən bir hissəsində problem varsa, o özünü gələcək zamanda, həmin vaxt olmasa belə, gələcək zamanda digər bir orqanda, digər bir ətrafda özünü biruzə verə bilər. Ona görə, məsələn, bir problemi həll etdikdə çalışıq, digər problemlərə də qarşısını almağa çalışaq. Beyin inkişafı ilə bağlı da, dediyim kimi, qan dövranı sürətlənir, insan orqanizminin qan dövranı sürətlənir, oksigenlə təminat yaxşılaşır və s. bu kimi. Biz problemlə bağlı həkim reabilitoloqa müraciət edəndə bəzən görürük ki, həkim reabilitoloq həddən artıq çox xəstəni öz himayəsinə, öz öhdəsinə götürdüyü üçün şəxsən bu xəstələrlə məşğul olmağa vaxtı olmur və bəzi həkimlər yönəldirlər öz köməkçilərinə və söyləyirlər ki, narahat olmayın, xüsusən də bu analara aiddir, narahat olmayın, bizim köməkçilərimiz hər gün
bu işi görürlər, təcrübəlidirlər. Lakin elə öz başıma gələn bir əhvalatı danışacağım ki, cəmi bir dəfə həkim reabilitoloqun işi çox olduğundan yönəltdi öz yanında dayanan köməkçi mi deyim, tibb bacısı mı deyim və həmin o bir dəfədə uşağın qolunu çiynindən çıxartdılar səhv hərəkət etməklə və biz nəticə etibarıyla travmatoloqa müraciət edəsi olduq. Nə dərəcədə bu düzgündür? Və bəzən görürsən ki, çox savadlı, çox dəyərli biliklərə malik olan bir həkimdir. Amma sən ona probleminlə bağlı müraciət edəndə deyir ki, mən qəbul etmirəm, mən məşğul olmuram, yalnız mən öz asistentlərimə yönəldirəm. Bu nə dərəcədə düzgündür? Axı, asistent gedib Almanya'da təhsil almayıb, məhz həkim təhsil alıb. Belə neydə? Əsasən, həkimlər belə yönləndirmə edir. Mən bayaq dediyim kimi, MBT mütəxəssislərinə yönləndirmə edirlər ki, bununla məşğul olunsun və düşünürəm ki, həkimlər nəzarət edirlər. Yəni, adətən həkim yönləndirdiyi mütəxəssisə, mütəxəssisin işinə bələd olub, ona yönləndirmə edir və nəzarət edir və belə də olmalıdır deyə düşünürəm. Amma siz deyən hal təbii ki, mənfi haldır, yəni oynaqdan çıxması. Belə deyək, çalışmaq lazım maksimum dərəcə bu hallardan uzaq durmaq lazım. Bununla bağlı mütəxəssislər də biraz ehtiyatlı olmalıdır. Yəni, əgər bir pasiyenti, bir uşağı götürürüksə, ilk öncə onu bir neçə seans, yaxud da iki seansda tanımağa çalışmaq lazım. Birbaşa olaraq ağır məşqlərdir, yaxud sərt hərəkətlər, kəskin hərəkətlər verməyə çalışmaq yox. Əksinə, o valideynlər bəzən bunu vaxt itkisi olaraq qiymətləndirir, amma bu bizim ehtiyat tədbirimizdir. Yəni, biz onu tanıyıb, pasiyentə uyğun növbəti zamanlarda hərəkətlə ona uyğun veririk. Və bəzən baxırsan ki, hərəkət eyni ola bilər, lakin davranış eyni davranış deyil. Çünki həkimin əli ilə, həkim reabilitoloqun davranışı ilə o köməkçinin davranışı eyni ola bilməz. Çünki o əlində hiss eləmir demək ki, uşağın əzələlərini. O, bəli. Yəni, hissiyyat burada önəmlidir. Mən bayaq dediyim kimi tanıyıb, tanıdıqdan sonra məsələn, iki eyni diagnozlu pasiyent ola bilər, amma biz onun hər ikisinə eyni cür yanaşa bilmək, hər birinə fərdi yanaşmaq lazımdır. Təkcə müalicə prosesində yox. Ümumiyyətlə, ötən həftədə biz bunu danışdıq. Biz bütün uşaqların vaxtında tərbiyəli bədənə sahib olmağı üçün, bədən tərbiyəsi ilə məşğul olmağı üçün nələr edə bilərik? Çünki açıq etiraf eləyək ki, Sovet dönəmində biz hamımız məktəbdən əvvəl düzlənirdik həyətdə, hamının normal ara məsafəsi olurdu və biz o ara məsafəsində 10 dəqiqə, 5 dəqiqədə olsa bir gimnastik hərəkətlər edirdik. Məktəbdə də bədən tərbiyəsi vardı və indi mən hazırda soruşuram uşaqlardan, məktəbdə bədən tərbiyəsi yoxdur ümumiyyətlə, fənn olaraq səhərdə heç bir məşğuliyyət olunmur. Biz uşaqlarımızla nə edə bilərik? Hansı hərəkətlər edə bilərik səhərlər? Səhərlər ümumiyyətlə müxtəlif, yəni desəm ki, yadda qalan hərəkətlər olub, məsələn, sizin öz-özün. Bunları əgər kifayət qədər yaxşı bilirsə bir valideyn, özü ilə bərabər, yaxud da özü idmanla məşğul olursa, öz bildiyi hərəkətlərdən övladına məsləhət görüb, övladilə lap bir yerdə edə bilər. Buna səhər gərmələri aiddir, müxtəlif isimlə hərəkətlərə aiddir və s. Bunları edə bilər. Bundan əlavə, qamətin düzgün formalaşması üçün onurqanın düzgün formalaşması üçün ən çox yayılmış bu dəqiqə skaliozdur ki, skalioz, kifoz bunların qarşısını almaq üçün, profilaktik olaraq yanaşmaq üçün onurqaya yönəlik, daha doğrusu bel kürək əzələrinə yönəlik, həmsinin çox insan yaddan çıxardığı ayaq əzələrinə yönəlik hərəkətlər verilməlidir. Misal üçün, onurqaya yönəlik nə hərəkət edə bilərlər uşaqlar? Ad olaraq desəm, əslində, biz video hazırlamışdıq səhvim edimsə. Aha, yayınlaya bilərik. Aha. Siz danışarkən paralel olaraq. Onları göstərə bilərsiniz və uzanılığı vəziyyətdə, yaxud ayaq üstə əlləri müxtəlif saylarda, məsələn, 8-10 sayda yuxarı qaldırmaq, sağa-sola etmək ki, bu həmçinin qurşaq əzələrinin, həmçinin kürək əzələrinin müəyyən qədər isinməsinə təsir göstərəcək. Bundan əlavə Superman hərəkəti deyilən hərəkət var ki, bu isinmələrdən sonra insan üzüstə uzanır və əllərlə ayaqları qaldırır.
ilk olarak. Əllər necə uçur belə? Əllər və ayaqlar hamısı eyni vaxtda qalxır. Bəli, qalxıb bir neçə saniyə vəziyyətdə qoyub, saxlayıb düşmək. Bunu məsələn 8-10 saydan başlamaq olar etmək, yaxud da ki, siz çətindirsə daha az saylarda edə bilər uşaq yaxud böyüklər. Amma bunda da nəzərə almaq lazımdır. Yəni, mən dediyim hərəkətlər sadəcə profilaktik hərəkətlərdir. Əgər sizdə dayaq hərəkətdə bir problem yoxdursa. Bu məktəbli uşaqların o ağır çantaları daşıması nəticəsində yaranır. Bax, bu bu hərəkətin adı var. Aha, cat-cow hərəkətləri deyirlər. Şiyin, inək hərəkət. Bu hərəkət profilaktik olaraq, bəli, yoqada da var. Profilaktik olaraq, dediyim kimi, əgər dayaq hərəkət aparatında problem yoxdursa, bunu skaliozun yaranmasının qarşısını almaq üçün gücləndirmə olaraq etmək olar bu hərəkətləri. Bel əzələlərin gərginliyi normaya salır. Bu da dartma kərmə hərəkətləridir. Bu uşaqlarla bərabər səhərlər. Bəli, səhərlər etmək olar. Necə? Yaş limiti yoxdur. Xeyr, yaş limiti yoxdur. Sadəcə, dediyim kimi, əgər problemin olub-olmamasının asılıdır. Bu hərəkət edərkən çiyini maksimum önə doğru dartmaq lazımdır. Bu hərəkətdə, əgər evdə svet istivarıdır, bu, svet istivarı varsa bunu da etmək olar. Bu, həm əzələlərin dartılması, həmçinin qarın əzələlərin güclənməsi üçün faydalı olacaq. İndi hazırda mağazalarda bəzi alətlər var ki, onlar evin qapısının içəri otaqların qapısına taxılır, qapı bağlanır və o müəyyən idman zallarında olan alətləri əvəz edir. Yəni, valideynlər araşdırsalar. Jibutlar. Hə, tapın bilir. Bu, İsveç divarları da satılır. Yəni, istənilən evdə quraşdırmaq olar. Yetər ki, sahə icazə versin, ərazi icazə versin və eyni zamanda da valideynlər gərək düşünsün ki, bu mənim övladım üçün faydalıdır. Bax, bu da yoqada biz bu elementləri edirik. Aha, bəli. Bunlar İsveç divarının ümumiyyətlə evdə olmağı yaxşı bir şeydir, müsbət halda. Əgər mümkünsə bunu etməyə quraşdırmaq. Mümkünsə etmək, xüsusən də uşaq varsa evdə, uşağın həm boyunu. Elə böyük yer əslində tutmur. Xeyr, tutmur. Divara yapışır və çox faydalıdır. Bu qadlara baxanda ən çox diqqət çəkən həm də odur ki, çox asta-asta səbirlə etmək lazımdır hərəkətlərin hamısını ki, bədəninizdə, orqanizmizdə heç nəyi zədələməyək. Çünki birdən hansısa bir hərəkət edəndə təbii ki, hansısa bir hissəni, sinirli də zədələmək mümkündür. Çox sağ olun, təşəkkür edirik. Biz bugün müalicəvi bədən tərbiyəsindən danışdıq və bir daha əmin olduq ki, əgər bədənimiz tərbiyəlidirsə, bu həm də bizim gələcəkdə nisbətən daha da yaşa dolduqca daha gümrah və şux olmağımızın da təminatçısıdır. Buna bir daha əmin olduq və buna bizə əmin elədi. Bugünkü həm söhbətimiz müalicəvi bədən tərbiyəsi üzrə mütəxəssis reabilitoloq Azay Azayev. Təşəkkür edirik, çox sağ olun və işlərinizdə uğurlar arzu edirik. Sağ olun, uğurlar. Təşəkkür. Söhbətimizə davam edirik sosial media ilə. Özü də sosial mediada aktiv paylaşımlar var. Bunları sizinlə bölüşmək istəyirik. Biz biraz öncə idmandan danışdıq. Əslində, indi paylaşacağımız ilk sosial mediadakı paylaşımımız da uzaqdan yaxından idmanla bağlıdır. Əgər sıralama düzdürsə, gəlin başlayaq. Buyur. Əslində, biz istəyərdik, bu bir qız var, balaca bir uşaqdır. Təqribən onlar onun 7-8 yaşı və həmin o bu balaca qızın nə qədər özgüvən olması və valideynin ona inanmasını bir növ göstəricisidir. Bu videonu göstərməkdə həm də məqsəd valideynlərin öz uşaqlarına inanmasını bir daha insanlara göstərməkdir ki, həqiqətən də öz övladlarına inandığımız halda onlar hər şeyə qadirdirlər. Və məhz bu videoda da biz qızın bir neçə dəfə, uşağın bir neçə dəfə müəyyən bir idman hərəkətini etdiyini, cəhd etdiyini, amma alınmadığını, amma lap axırda valideynin ona yaxınlaşaraq öz, belə mən anladım ki, onlar İsrailidirlər, İsrail vətəndaşlarıdırlar və atasının öz qızını daha da həvəsləndirdikdən sonra qız dayanır, bir qədər güc toplayır və həmin o hərəkəti həyata keçirir. Bu çox gözəl bir şeydir. Valideynin öz övladına hər zaman motivasiya verməsi həm də çox gözəl idman hərəkətləridir ki, valideyn də öz övladına bərabər sanki onu motivasiya edərək öyrədir. Nəzərə alsaq, biraz öncə danışdığımız məsələni ki, təəssüf ki, bugün məktəblərimizdə idman dərsi tamlığı ilə keçirilmir. Bəlkə də
bəzi məktəblər var orada keçirilir, amma əksər məktəblərdə bu nəyə görəsə artıq passiv formaya keçirilib. Elə bu səbəbdən də artıq valideynlərin öhdəsinə düşür ki, evdə uşaqlarla məşğul olsunlar. Həm idmanın sağlamlıq baxımından əhəmiyyəti var, həm də ki, özünə inamla bağlı bu videonu izləyəndən sonra valideynin uşağın həyatında gördüyü əvəzsiz rolundan danışacağıq. Kadrları, aha, bu kadrlardan gelir söhbət. Fikir verin, bir neçə dəfə cəhd edir. Əslində bu qızın bütün idman hərəkətlərini görmək istəyirsinizsə, onların səhifəsini və sadəcə olaraq Google-da da siz axtarış edə bilərsiniz. Həqiqətən də nələrə qadirdir bu balaca canı ilə? Neçə dəfə cəhd edir, alınmır, cəhd edir, alınmır. Təbii ki, valideyn də onu kənarda nəzarət eləyir və onun təhlükəsizliyi üçün kənarda yerdə hər şeyi hazırlayıb. Amma sonda, baxın, gəlir... Hündürləşdirir yavaş-yavaş. Bəli. Sonda gəlir onu, həvəsləndirir və deyir ki, sən bunu edəcəksən və edə bilərsən, sən buna qadirsən. İndi fikir verin qıza, düşünür, düşünür və sonda... Bacarır. Bu çox gözəl bir... Motivasiya. Məhçəri baxasına baxır. Biz onların səsində işlə bilərdik. Necə sevinirlər və necə qız öz valideynin sayəsində o hərəkəti edə bilir, onun motivasiyası sayəsində. Bütün valideynləri mən çox istərdim, arzu edərdim ki, öz övladlarına bax bu cür dəstək olsunlar, onları hər zaman irəliyə aparmaq üçün gözəl sözlər desinlər. Dünən elə bax bu cür bir, bu hadisə ilə tamamilə bənzər olan bir real həyat hekayəsindən bəhs edən filmi izlədik. Günay, mən, Günayın qızı və mənim oğlumla bərabər getmişdik. Səndən də əvvəl mən izləmişdim. Hə, bir gün əvvəl də Aysel getmişdi. Çünki bu yadıza gəlsə, ötən həftə bizim qonağımız olan Zaur Darabzadə, məsələn, bugün hazırda kinoteatrlarda gedən maraqlı filmlər danışanda məhz bu filmin altını Kral Richard filminin adını dəfələrlə vurguladı ki, mütləq yeniyetmə uşaqlarınız varsa, ümumiyyətlə uşaqlarınız varsa, valideyn olaraq birlikdə gedin, baxın bu filmə. Filmin çox, yəni istəyirəm Aysel fikirlərini paylaşsın, daha sonra mən fikirlərimi paylaşım, çünki birincisən baxmışsam. Əslində, məhz birinci göstərdiyimiz kadrla, video ilə həmin o qızın o idman hərəkətlərini etməsi, şəfa baxmayıbsa, mən istəmirəm spoiler verim, amma spoiler verməyəcəm, sadəcə çox tövsiyə edərəm ki, övladlarınla get bax. Məhz birinci videonun bir növ davamı dəstəkləyən, real həyat hekayəsi ilə göstərən bir filmdir. Necə dünyanın ən məşhur iki Wimbledon iştirakçısıdır, tenisçiləridir hər ikisi və onların ataları öz kasıblığına baxmayaraq və öz həyatındakı olan uğursuzluqlara baxmayaraq ataları necə o qızları həvəsləndirir və inanır. Burada ən əsas məqam inamdır. Yəni, valideyn öz övladına inanmalıdır, öz qızına inanmalıdır. Bütün ətrafdakı olan söhbətlərə, sözlərə, orada həmin onlar qara dərli olduğu üçün, afro-amerikalı olduğu üçün onlara qarşı... Əslində, var idi bu tenis tarixində Williams bacıları, Serena Williams. Bəli, məsələ həmin ondan götürülür. Bəli, baxmayaraq kənarda olan insanlara, onlara təzyiqlərinə baxmayaraq, onlar bunu bacarırlar. Və orada bir sitat da var, mən onu dünən bu film haqqında paylaşımda, o sitatı da paylaşdım Instagramda ki, dünyada ən təhlükəli varlıq məhz nə istədiyini bilən ağıllı qadındır. Əgər həqiqətən də belə bir qadın rastınıza çıxıbsa, bilin ki, o bütün dünyanı fəth eləyəcək. Və bu kinoda, bu filmdə təkcə uşaqlar üçün deyil, valideynlər üçün çox böyük bir mesaj var. Bəzən uşaqlarımızdan çox şey gözləyirik, çox şey istəyirik. Aysel dediyi kimi, bəzən uşaqlarımıza inanırıq. Amma təkcə inanmaqla bitməli deyil məsələ. Biz də nəsə etməliyik uşaqlarımız üçün. Yəni, sadəcə deyanıb uşağa demək ki, sən bacaracaqsan, niyə eləmirsən, niyə buna vaxt ayırmalı deyilsən. Filmdə ata bütün həyatını ancaq buna həsr edir ki, o iki uşağın həyatını tamamilə dəyişsin. Biz özümüz oturub fikirləşməliyik ki, biz uşaqlarımız üçün nə edirik ki, onların uğura gedən yolu biraz qısalsın. Bəli, reallıq odur ki, biz hamımız bu dəqiqə pul qazanmaq, işləmək, bəlkə də hələ özümüzün yarım qaldığı xəyallarımızı tamamlamaqla məşğuluq. Hələ biz özümüz yetkinləşməmişik. Bəli, biz hələ öz uşaqlığımızı tamamlamamışıq, o mərhələni bitirməmişik. Bu mənada çox tez ailə qurmaq, söhbət yaşdan getmir, söhbət mənlə, öz xəyallarını tam gerçəkləşdirmədən ailə qurmaq mənə gəlir ki, yaxşı alınmır. Niyə? Çünki sən hələ öz xəyallarınla vuruşduğun zamanda sənin başqa bir övladın olur ki, o uşağın xəyallarından məşğul olmalısın. Ya öz xəyallarının üstündən xət çəkməli olursan, ya da uşağın xəyallarının üzərində xət çəkməli olursan. Və dünyada müxtəlif industriyalarda ümumiyyətlə məşhurluq qazanan, popülər olan ifaçılar, Beyoncé-nin adını çəkə bilərəm ki, valideynlərindən çox dəstək olub ona geyindiyi kostyumlar,
yıllara kadar ilk növlerde, yani başlangıcda anası məşğul olurdu, prodüserluğunu edirdi ve elə görürsən ki, Bella Hadid, Gigi Hadid daim atalarıyla olan şekilleri paylaşırlar ve daim vurgulayırlar ki, bizim uğrumuzda onun müstəsna rolları var, rolu var ve söhbət təkcə burada maliyyə məsələlərindən getmir. Bəli, imkanlı adamdır, təbii ki, müəyyən startup üçün onlara yardım olunub, ama yenə də biz görürük ki, valideynlərin dəstəyi nə qədər önəmlidir. Və bir müddət öncə bizim qonağımız olmuşdu, Süraya Ağaoğlu'nun qohumlarından biri. Elə o da Mustafa Kemal Atatürk haqqında danışanda söyləyirdi ki, daim Türk cəmiyyətində qadınlara necə dəstək olub. Və elə bu şəkilə baxanda da Mustafa Kemal Atatürk'ü biz həyat yoldaşı Lətifə xanımla birlikdə görürük. Ankara 3 mart 1923-cü il və bu şəkil rənglənmiş tarix səhifəsi tərəfindən paylaşılıb. Rənglənmiş versiyası da var, rənglənməmiş versiyası da var. Amma biz görürük ki, rənglənmiş versiyası nə qədər dolğun, düzgün çatdırılıb. Paşamızın əynindəki o palto, həyat yoldaşının əynindəki də olan o paltonun və yaxud kürkdür deyəsən, müəyyən rəng çalarları da əslində çox gözəl çatdırılıb burada. Və baxışlar, təbii ki onun baxışları, hər zaman seçilən baxışlar olub. Atatürk'ün baxışları, gözlərinin ifadəsi. Sanki Türkiyənin gələcəyinə doğru baxır. Daha bir paylaşım var, Elşad Hacıyev'dən olan bir paylaşımdır. Son günlər sosial şəbəkələrdə, paytaxtda bəzi taksi sürücülərinin xanım sərnişinlərə müxtəlif məzmunlu, eləcə də əxlaqsız təkliflər etdikləri əks olunan video görüntülər paylaşılır. Qeyd edilən görüntülər ictimailəşdikdən sonra Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə, polis orqanlarına, eləcə də Daxili İşlər Nazirliyinin sosial şəbəkələrdəki rəsmi səhifələrinə xanım vətəndaşlar tərəfindən çoxlu şikayətlər, müraciətlər daxil olmaqdadır. Müraciətlərin hər biri qeydiyyata alınaraq barələrində müvafiq araşdırmalar aparılır və nəticələri barədə ictimaiyyətə əlavə məlumat veriləcəkdir. Qeyd edək ki, bu rəsmi bir məlumatdır, yəni həmin qurumun rəsmilərindən birinin Facebook səhifəsində paylaşılmış bir fikirdir. Bilmirəm, yəni siz rastlaşmışsınızmı qızlar? Bilirsən, bu ümumiyyətlə əplər, tədbiqlər ona görə yaradılıb ki, dünyada bu taksi çağırmaq üçün müxtəlif tədbiqlər var ki, onların bir neçəsi Azərbaycanda çox məşhurdur və istifadə olunur. Ona görə yaradılıb ki, o sərnişinlə sürücü arasında olan kontaktı minimum endirsin. Yəni sadəcə lazım deyil sürücüyə zəng eləmək, lazım deyil sürücü sənə zəng eləsin, harda olduğunu görürsən. Sadəcə olaraq ödənişini edirsən, qurtardı getdi. Yəni sıfır etmək üçün ünsiyyəti yaradılıb bu həmin bu əplər, tədbiqlər. Amma bizdə mən özüm rastıma çıxıb. Yəni başıma da gəlib, çünki bizim nömrələrimiz orada göründüyünə görə rahatlıqla sürücü daha sonra WhatsApp vasitəsilə mənə yazıb. Mən özüm təəccüblənmişəm ki, bu nədir? Yəni salam, salam. Salam yazdıqdan sonra onlar sizdən bir söz soruşur, mütləq yazılır o. Yəni bu dəfələrlə olmayıb, amma bir neçə dəfə mənim başıma gəlib. Mən də təbii ki, anlamıram ki, kim ümumiyyətlə bu, yəni sürücünün nömrəsi əlbəttə ki, yadımda qalmır. Deyirəm, buyurun. Mən ondan sonra artıq özünü təqdim etdikdən sonra ki, mən bəndəniz, sizin sürücünüz olmuşam biraz bundan əvvəl, onda hər şey aydın olur və təbii ki, məni bir daha narahat etməyin, xahiş edirəm deməklə, sürücünü sadəcə olaraq yola salmışam. Amma bu həqiqətən də heç xoşa gəlməz bir haldır və nə qədər sərnişinlər narahat edirlər, yəni bu saysız hesabsızdır. Və mən Türkiyədə olanda orada bir, yəni Türkiyədə nümunə göstərəcəm, onların da bir taksi deyilən tədbiqləri var. Onun ən üstün tərəfi odur ki, sürücü sifariş edənin nömrəsini görmür. Sürücü sadəcə olaraq mən ona zəng etmək istəyirəm, orada düyməsi var. Onu klik etdikdən sonra, bastıqdan sonra həmin o sifarişçiyə zəng gedir. Amma o sifarişçinin nömrəsini görmür. Bizdə məsələ deyil tətbiqlərdə. Məndə misal üçün yazır ki, siz sürücüyə zəng edə bilərsiniz. Bəli, onun nömrəsini görürsən axı. Mən onun nömrəsini görürəm. O da sənin nömrəni görür. Bəli, əlbəttə. Bəs ona görə WhatsApp-dan yazır, yoxsa necə yaza bilər? İstəyirəm ki, bütünlüklə neqativ yox, həm də pozitiv tərəflərindən danışaq. Ötən həftə başıma çox qəribə bir hadisə gəlmişdi. Mən istəyirəm ki, balanslı olsun deyə. Yəni, yaxşı bir hadisə varsa onu unutmaya, onu da deyək sizə bölüşək. Axşam vaxtı evə qayıdarkən kartla ödəniş etmək istədim. Dedi ki, kartla yox, nağd olsa daha yaxşı olar və buna görə biz dəyişdirdik ödənişi. Diqqət etmək
gəlməmişəm, hava qaranlıq olub və mənim kartım düşüb avtomobilə. Səhər mənə israrla bir neçə dəfə bir nömrədən zəng gəldi. Təbii ki, mən efirdəydim, telefonumu açmadım. Daha sonra danışandan sonra məlum oldu ki, dünən məni evə aparan taksi sürücüsüdür və o taksi sürücüsü israr etdi ki, mənim xatırlayıram, dünən siz məlumatla bilirdim ki, adınız Səmadır və kartın üzərinə sizin adınız qeyd olunub, siz kartınız burada qalıb. Mən dediyim ünvana özü vaxt ayırdı, gəldi, orada gözlədi məni. Hətta mən istədim ona Azərbaycan sayağı kiçik bir şirinliyi verim. Bundan imtina etdi, təşəkkür elədi. Mən hər cür vasitə təklif etdim ki, bəlkə sizə kontrol yükləyim, bəlkə sizin kartınıza ödəniş edim. Dedi, qətiyyən heç nə lazım deyil, təşəkkür edirəm, işinin başına geri döndü. Yəni, hər şey insanların vicdanından asılıdır. Biz deyə bilmərik ki, dünyada bütün taksi sürücüləri, bütün müəllimlər, bütün bədən tərbiyəsinə məşğul olanlar, bütün aparıcılar, jurnalistlər pisdir. İnsan hər hansı bir işlə məşğuldursa, ona vicdan ilə yanaşsa, həm işini yaxşı qazanacaq, həm də yaxşı dostlar qazanacaq, yaxşı yoldaşlar qazanacaq. Hörmətlə, sevgilə və vicdanlı. Bu üçü mütləq olmalıdır. Şamil Ənvəroğlu yazır ki, həyat yoldaşı Sarıdan da Lev Tolstoyun bəxti gətirmişdi. Ən böyük köməkçisi olan Safiya Xanbers onun bütün yazılarının redaktorasını edərdi. Hətta yazıçının ən böyük əsəri olan Hərb və Sülh əsərinə 9 dəfə düzəliş etmişdi. Qadın faktı kişi üçün çox önəmlidir. Lap elə həyati bir məsələdir. Qadın var, səni sən edər. Qadın var, səni səndən edər. Ona görə də belə bir söz deyirlər ki, qadın var, vəzir edər, qadın var, rəzil edər. Belə bir el arasında el arasında məsələ də var ki, qadın böyük qüvvədir. Və biraz əvvəl də qeyd etdiyimiz kimi, qadın əgər öz gücünə inanırsa və təbii ki, valideynlər də onu dəstəkləyirsə, həqiqətən də çox şeylərə, arzuladığı hər bir şeyə qadirdir. Və biz bugün qadınlardan danışacağıq, amma təəssüflər olsun ki, o qadınlardan danışacağıq ki, ictimaiyyətdə və daha doğrusu ailədə zorakılığa məruz qalırlar və onların imkanları, onların bacarıqları məhdudlaşdırılır. Necədir vəziyyət? Bunu müzakirə edəcəyik. Çox dəyərli qonaqlarımız var. Aradan sonra onları siz görəcəksiniz. Diktaban artıq ikinci saatına start verdi, amma bu dəfə fərqli qonaqlarımızla və fərqli bir mövzuda danışacaq. Əslində, biz dəfələrlə qadın mövzusuna, ümumiyyətlə, cəmiyyətdə gender bərabərliyinə və qadınların həqiqətən öz haqq etdikləri yerdə olmaqları üçün nə cür dəstək görə bilərlər, nə cür işlər görə bilərlər, bundan danışmışıq. Amma biz bugün çox fərqli bir pəncərədən baxmaq istəyirik bu mövzuya. Ona görə də qonağımız Böyük Britaniyanın Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri James Sharp, eyni zamanda Birləşmiş Millətlər Təşkilatının Azərbaycandakı rezident əlaqələndiricisi Vladanga Adriyevadır bizim qonağımız və biz əsas olaraq dəfələrlə Azərbaycan pəncərəsindən yox, bu mövzuya dünyanın pəncərəsindən baxmaq istəyirik ki, qlobal olaraq qadınların təkcə şərqdə yox, qərbdə hüquqları hansı vəziyyətdədir, onlar təhsil, işləmək və ümumiyyətlə hər bir sahədə bərabərliklərini necə qoruya bilirlər. Gəlin elə ilk olaraq söhbətimizi cənab səfirlə başlayaq. Bütün dünyada hazırda münaqişə və müharibələrdə ən çox əziyyət çəkən qrup uşaqlar və qadınlardır. Və təəssüf ki, həm də nəticələri ilə onlar mübarizə aparmaqla məcburdular. Amma paralel olaraq sülh qərarlarının qəbul edilməsində və ümumiyyətlə sülhün quruculuğunda iştirakları demək olar ki, minimal səviyyədədir. Ölkələr ümumiyyətlə qlobal sahədə bu prosesdə nələr edə bilərlər və hansı addımları paralel olaraq atırlar ki, qadınlar həm əziyyət çəkməsinlər müharibələrin fəsadlarından, ən azından sülh quruculuğunda və sülh məramlı qərarların qəbulunda iştirak etsinlər. I mean, it's a great question, and thank you very much. The whole issue of women's role in peace and security goes back to Security Council, UN Security Council Resolution 1325, which was adopted a long time ago, back in the year 2000, which encouraged all countries to adopt national action plans on women, peace and security.
Çox sağ olun, çox gözəl sualdır və əslində bu sualla bağlı mən BMT-nin Təhlükəsizlik Şurasının 13-25 sayılı qətnaməsinə istinad edərək başlamaq istərdim. Həmin qətnamə 2000-ci ildə qəbul edilmişdir və bu qətnamə bütün ölkələri çox fəal şəkildə qadınların sülhlə bağlı qərarların qəbul edilməsinə cəlb etməyə çağırır və bu istiqamətdə müvafiq fəaliyyət planları qəbul etməyə və iş görməyə çağırır. And here in Azerbaijan, we funded a women's rights organization called WARD, who I think you might be speaking to Shakhli Ismail later, to take forward the adoption or the drafting of a national action plan with the State Committee for Women, Children and Families and other state authorities. Azərbaycanda biz belə bir fəaliyyət planının qəbul edilməsi ilə bağlı, deməli, ailə, qadın və uşaq məsələlərinə bağlı dövlət komitəsi ilə əməkdaşlıq etmişik. Yəni, müvafiq qeyri-hökumət təşkilatı Şəhla xanım İsmayılovanı yəqin tanıyarsınız. Onun rəhbərliyi etdiyi qeyri-hökumət təşkilatının vasitəçiliyi ilə Azərbaycanda sizin ölkənizdə belə bir fəaliyyət planının qəbul edilməsinə, hazırlanmasına dəstək veririk. And I think the underlying point is the importance of bringing in women's perspectives and women's capabilities into the whole dialogue around peace and security. I mean, security tends to be seen as a fairly hard-edged, sort of male-dominated environment. And I think that the conflict here last year really emphasized that. It was the sort of the soldiers that did it, the men soldiers that actually won the victory. Ümumiyyətlə, sülh quruculuğuna qadınların yanaşmasının, qadınların perspektivinin gətirilməsi çox vacibdir. Çünki adətən biz yəni, ilk növbədə hərb məsələlərində, müharibədə yəni, kişiləri görürük. Kişilər daha dominant rol oynayırlar. Məsələn, keçən ilki hadisələrə baxsaq, yəni, kişilərin, yəni, kişi əsgərlərin sayəsində əslində bu qələbəyə nail olundu. Və onlar kişilər ön planda idilər. But long-term security, long-term peace depends upon dialogue, it depends upon negotiation, it depends upon agreement, and I think that's very much where you want to bring in the sort of women's perspectives. And I think that we certainly experienced that in Northern Ireland when we had the peace agreement from 1998 and the sort of women's coalition NGOs were heavily involved in actually building that peace agreement, if you like, by talking to each other across the divide. Ancaq sülhə nail olmaq üçün və təhlükəsizliyin təmin edilməsi üçün uzun-uzadı və hər tərəfli diyaloqun aparılması, razılıqların əldə edilməsi zəruridir. Və bu mənada yəni, qadınların rolu, qadınların nöqteyi nəzəri bu məsələdə son dərəcə vacibdir. Misal olaraq, yəni, öz ölkəmdən bir misal çəkmək istərdim. Şimali İrlandiya ilə bağlı, yəni bu münaqişənin sona çatması və sülhün əldə edilməsində qadınların mühüm rolu olubdur. 1998-ci ildə, yəni o zaman qadın QHT-lərindən ibarət olan bir koalisiya sülh sazişinin formalaşmasında və razılaşdırılmasında çox böyük rol oynamışdır. I think another aspect of building the peace, of course, is how do you actually redevelop the territories which Azerbaijan won back in last year's conflict, for example. You know, I think resettlement of all of the internally displaced persons is such an important element of actually building long-term peace and stability here in Azerbaijan. So thinking about the gender perspective there, thinking about women's access, you know, to services, mobility questions they might have, the safety issues, access to education and other services, I think is a really important part of working through how do you redevelop the territories. Yəni, sülhün təmin edilməsində digər bir aspekt, yəni bundan sonra geri qaytarılan ərazilərdə aparılan işlərlə bağlıdır. Yəni, sözsüz ki, bu mənada yəni, insanların öz vətənlərinə, evlərinə geri qayıtmaları və yenidən bu ərazilərdə məskunlaşmaları çox vacibdir. Bu, uzun müddətli sabitliyin qorunmasına kömək edərdi və burada gender perspektivinin nəzərə alınması, yəni qadınların müxtəlif xidmətlərə, təhsil, nəqliyyat, yəni bütün zəruri
xidmətlərə çıxışının bu ərazilərdə də təmin edilməsi, uzun müddətli, yəni sabitliyin əldə edilməsi baxımından vacibdir. Təşəkkür edirəm cənab səfir və mən çox istəyərdim Vladın Qaxanına da sual yönləndirim. Yeni təyin olunub bu vəzifəyə və istəyərdim onun bir fikirlərini alaq. Yəni BMT bu illər ərzində kifayət qədər işlər görüb qadına qarşı zorakılığın aradan qaldırılması üçün və nə qədər qənaət bəxşdir, nə qədər yeni təyin olunmuş biri kimi təbii ki görülən işləri bir nəzərdən keçirib. Nə qədər effektlidir və bundan sonra nələr edilməsi daha yaxşı olardı düşünür. Well, first of all, thank you very much for having us with Ambassador Sharp during the 16 days of activism campaign yes. against gender-based violence. Çox sağ olun. İlk növbədə təşəkkür edirəm. Gender əsaslı zorakılığa qarşı 66 gün ərzində aparılan bu kampaniya çərçivəsində məni və ərzində olmalıdır səfərdə. Dekabrın 10-una qədər davam edir. Noyabrın 25-inə. Özür istəyirəm. Əvvəl 6 kampaniya çərçivəsində yəni məni və cənab səfiri dəvət etdiyiniz üçün təşəkkür edirəm. United Nations has been trusted partner to Azerbaijan for 29 years and obviously this question is very close to our hearts and to our mandate. BMT artıq 29 ildir ki Azərbaycanla əməkdaşlıq edir və sözsüz ki bu mövzu bizim həm qəlbimizə həm də mandatımıza çox yaxındır. And we have worked with partners in a number of parallel tracks. Və biz belə deyək müxtəlif tərəfdaşlarla bu istiqamətdə fərqli yəni paralel işlərdə işləri görmüşük. First, we need to have a legislation in place and we have supported legislation to be put in place. In 2006, we have the national law on gender equality. 4 years later, we have the national law against domestic violence. Unfortunately, we had to wait for 10 years to have the national action plan on domestic violence. And then just this year, 2021, we have a national action plan on gender-based violence. Yəni bir ilk vacib istiqamət sözsüz ki qanunvericilikdir. Bu istiqamətdə BMT davamlı şəkildə öz dəstəyini göstərmişdir Azərbaycana. 2006-cı ildə gender bərabərliyi haqqında milli qanun qəbul edilmişdir. 4 il sonra məişət zorakılığına qarşı müvafiq qanun qəbul edilib. 10 il sonra deməli məişət zorakılığına qarşı milli fəaliyyət planı qəbul edilmişdir və təəssüf ki bir qədər gec də olsa, yəni bu il gender əsaslı zorakılıqla bağlı fəaliyyət planı qəbul edilməkdədir. Now, this excellent law on the books needs to be implemented and we are working with institutions of the government of Azerbaijan to make sure that there is a referral system in place specifically to address the issues and needs of women who are suffering violence. Yəni bu qanunvericilik çərçivəsi son dərəcə vacibdir və Azərbaycan hökuməti ilə birlikdə biz çalışırıq ki, müvafiq, yəni bu qanun çərçivənin vasitəsilə müvafiq istiqamətləndirmə və göndəriş sistemi qurulsun və ehtiyacı olan, yəni problemləri olan qadınlar düzgün şəkildə yönləndirilsin. We supported the state committee to also develop a database so we know actually how many women has reached out and asked for support and most important we go out throughout the regions and we have open women resources center where women can come ask for help be supported and offer guidance. Biz eləcə də dövlət komitəsi ilə əməkdaşlıq edirik, ailə, qadın və uşaq məsələləri üzrə dövlət komitəsi ilə və onlara bu sahədə məlumat bazasının yaradılmasına kömək etmişik. Bu məlumat bazasından baxıb, yəni aydın şəkildə görmək olar ki, indiyə qədər nə qədər qadın kömək üçün müraciət eləmişdir. Bundan başqa digər çox vacib bir məsələ odur ki, bütün yəni regionlar boyu ölkənin müxtəlif yerlərində resurs mərkəzləri açılmışdır. Və fəaliyyət göstərir və qadınlar yəni rahat şəkildə bu mərkəzlərə müraciət edə bilərlər və kömək əldə edə bilərlər. Mənim sualım isə cənab səfirədir və 2020-ci ildə Azərbaycanda 200-ə yaxın erkən nigah qeydə alınıb. Bu da o deməkdir ki, 200-ə yaxın gənc qız təhsildən uzaq düşüb. Təhsilin gənc qızların həyatındakı rolundan danışardınız və bu məsələdə, bu istiqamətdə görülən işlər, Böyük Britaniya tərəfindən görülən işlər haqqında danışardınız. I mean, let's be honest.
discrimination, gender discrimination in education is frankly quite widespread across the whole world in many, many countries. Yəni açıq şəkildə söyləsək, gender əsasında gender əsaslı ayrı seçkiliklə bağlı, bərabərsizliklə bağlı yəni maarifləndirmə və təhsil belə deyək də işləri dünyanın bir çox yerlərində aparılır. And the United Kingdom has presidency of the G7, the group of seven leading developed nations. It's one of the themes that we've focused on over the last year, improving girls' access to education, with the aim of saying that girls, every girl should have 12 years of quality education. I mean, it's good not just for the girl, but it's good for the family, it's good for society, and good for community, and good for the economy. Böyük Britaniya inkişaf etmiş ölkələrdən ibarət olan, yəni 7-liyin üzvüdür və deyə bilərəm ki, son illər ərzində bu qrup qadınların və qızların təhsilə çıxışı məsələsinə xüsusi diqqət yetirir. Hər bir qızın yəni 12 il ərzində keyfiyyətli təhsil almaq hüququ təmin edilməlidir və bu təkcə onun özü üçün, ailəsi üçün deyil, həm də bütövlükdə cəmiyyət üçün, iqtisadiyyat üçün vacib olan bir amildir. And you mentioned child marriages, which of course girls' education normally helps to prevent. So here in Azerbaijan, we tend to focus on supporting access to education for the most disadvantaged girls, and particularly from communities, IDP communities in the region. Sözsüz ki, yəni müvafiq şəkildə təhsil aldıqda bu erkən nikahların da qarşısını almağa və önləməyə kömək edir. Azərbaycanda isə biz daha çox ehtiyacı olan qruplar arasında, yəni qızların təhsilinə, məcburi köçkün icmaları arasında qızların təhsilinə dəstək veririk. So we do that through the provision of English language teaching, for example, and through empowering teachers, giving them the materials to sort of talk about gender equality in the schools. Yəni bununla əlaqədar biz ingilis dili kursları təşkil edirik həmin yəni icmalar üçün, icmalarda eləcə də müəllimlərə gender bərabərliyinin təşviqi və bu sahədə maarifləndirmək üçün müvafiq materiallar veririk. Yəni onları da müəllimləri də maarifləndiririk. And there's a nice little project which you might hear about later, which is where we've supported young girls in Surakhani, actually, to help them find their voice, if you like. And so not just to talk about gender equality issues, but also to help them just have their voice to be active members of the community. So they've just come up with ideas for how to actually improve their environment, which just shows that, you know, you've got lots of opinions and ideas there which aren't being heard. And I went to, I think earlier this year, went to a very nice sort of lake cleaning exercise that the girls themselves had actually set up and proposed. Lake cleaning. Yeah. Okay. Məsələn, bir misal olaraq Suraxanıda bizim həyata keçirdiyimiz bir layihəni misal çəkmək istərdim. Burada qız uşaqlarına, yəni təkcə gender bərabərliyi ilə bağlı yox, ümumiyyətlə onların fəallaşdırmaq üçün və cəmiyyətdə daha fəal şəkildə öz sözlərini deyə bilmələrinə şərait yaradan bir layihə həyata keçirmişik. Onlar yəni öz yaşadıqları mühiti necə yaxşılaşdıra biləcəkləri haqda düşünüb fərqli fikirlər söyləyiblər və bu yəni təkliflərdən biri olaraq gölün təmizlənməsi ilə bağlı, yəni bir seçilən bir gölün təmizlənməsi ilə bağlı bir fəaliyyət də həyata keçirilmişdir. İstərdik ki, xanım Vladanka məhz ümumiyyətlə dünyadakı vəziyyətlə bağlı məlumat versin ki, hazırda ümumiyyətlə ailə zorakılığı, ümumiyyətlə zorakılıqla üz-üzə qalmış xanımlar reabilitasiya dövrünü bitirsələr belə onlar bu prosesin fəsadları ilə üz-üzə qalırlar və yəqin ki, dünyada aidiyyatı qurumlar məhz zorakılıq nəticəsində sosial və iqtisadi dəyərini hesablamaları aparılır. Maraqlıdır ki, Azərbaycanda vəziyyət necədir və bu özünü necə bir üzə göstərir? Very important question. And you're right, the act of physical violence thus obviously immediately has the consequences of the individual that suffers, but then has a has implications on the family, on the larger community, and obviously on the country at the end of the day.
Bu çox vacib sualdır. Çünki sözsüz ki, fiziki zorakılıqdan ilk növbədə yəni bu şəxs, bu zorakılığa məruz qalan şəxs əziyyət çəkir. Ancaq bunun ümumi ailəyə də təsir, digər ailə üzvlərinə də təsiri var və bütövlükdə cəmiyyətə də bunun mənfi təsirləri var. If there are not state-supported services and shelters that can offer financial support to women, then they have to pay out of their own pocket. And there is actually an estimation that a woman who has suffered domestic violence in Azerbaijan needs to pay around $1,300 first for the physical damage done, for the medical expenses, and then just to move on with her life. Yəni, bu vəziyyətlə üzləşmiş, zorakılığa məruz qalmış qadınlar üçün müvafiq xidmətlər, yəni onlara həm də maliyyə dəstəyini göstərən müvafiq xidmətlər olmayanda, məsələn, sığınacaq və digər fərqli xidmətlər, tibbi xidmətlər də təqdim edilmədikdə, onda qadın yəni, bu fərqli yaranan, yəni zorakılıqla bağlı, zorakılıq nəticəsində yaranmış fərqli yəni, ehtiyaclarını təmin etmək üçün öz cibindən xərc etməli olur və hesablamalara görə orta hesabla həm bu fiziki, yəni tibbi ehtiyacları aradan qaldırmaq üçün, həm də sonra öz həyatını bərpa edə bilib davam etdirmək üçün təxminən 1300 ABŞ dolları ekvivalentində yəni vəsait xərcləməlidir. And then some modeling was done to extrapolate that cost and basically to pay for all the prevention activities and services on annual basis for all the victims of gender-based violence. It cost 2% of the annual GDP of Azerbaijan, and we are talking about $764 million. Imagine if this money are actually used for other good causes and we can really work on prevention of gender-based violence. So this is a real cost, yes, undertaken by the state, by the budget, yes? By the GDP, so GDP, 2% okay. of GDP. Yəni, eyni zamanda bu zorakılıqla əlaqədar, zorakılığın qarşısının alınması, profilaktikası ilə bağlı müxtəlif tədbirlərə çəkilən xərclər, ayrılan vəsait, eləcə də zorakılığa məruz qalan şəxslərin sonraki yəni, xərclərinin təmin edilməsi ilə bağlı xərcləri hesabladıqda, yəni nəticədə məlum olur ki, Azərbaycan ödəmənin 2% həcmində, yəni 700 ümumi daxili məhsulun 2% həcmində 764 milyon ABŞ dolları ekvivalentində bu sahəyə vəsait xərcləyir. Yəni təsəvvür edin bu vəsaiti qənaət edib başqa bir yəni istiqamətə yönəltmək olardı. I cannot put a price tag. But that is priceless. The women that suffer physical violence, their families and their children. Yes. Obviously. Mm-hmm. We cannot talk about money, but it's crucial that we really work on prevention. Yəni, sözsüz ki, bu məsələdə maliyyə tərəfini, qiyməti önə çəkmək bəlkə də ən birinci söylənəcək məsələ deyil. Çünki qadınların həyatı, onların ailələri, uşaqlarının həyatları bu, ümumiyyətlə, dəyəri olmayan son dərəcə vacib bir məsələdir. Amma düşünürəm ki, bunu biz sadəcə göstərməklə profilaktik və preventiv yəni, istiqamətdə tədbirlərin nə dərəcədə vacib və zəruri olduğunu göstərə bilərik. Mən istəyirdim QHT-lərdən danışaq. O QHT-lər ki, onlar da qadınların hüquqlarının müdafiə edilməsinə yönəlib. Və Azərbaycanda 4000-ə qədər QHT, qeyri-hökumət təşkilatı qeydiyyatdan keçib və onlar arasında kifayət qədər qadın hüquqlarını qoruyan və ümumiyyətlə bu qoruma ilə məşğul olan QHT-lər var. Və cənab səfirdən soruşmaq istəyirdim ki, o QHT-lərin fəaliyyətini nə dərəcədə qiymətləndirir və onlar arasında hansılara Böyük Britaniya dəstək olur və bu da təbii ki, təkcə dəstəkdən getmir söhbət. Burada nəzarətdə hansına daha çox nəzarət olunur və diqqətdən kənar qoymur. Yəni təkcə burada dəstək təbii ki rol oynamır. Mütləq onları diqqət etmək lazımdır. Onların fəaliyyətini nəzarətdən kənar qoymaq lazım deyil və nəticələr necə özünü göstərir? İstərdim bu haqqda cənab səfir cavab versin. I mean that's a very big question. What is the role of NGOs in society? In Britain, they play a really, really important role in society. NGOs, volunteers, they bring all sorts of things: money, people's time, advice, expertise.
So we attach huge value to the role of NGOs in actually building our society. Ümumiyyətlə, bu geniş bir sualdır və qeyri-hökumət təşkilatlarının Böyük Britaniyanın cəmiyyətində oynadığı rola baxsaq, son dərəcə yəni, çox əhəmiyyətli bir rol oynayırlar. Yəni, həm bu bir maliyyə mənbəyi olaraq maliyyə dəstəyi göstərirlər, həm məsləhət formasında müxtəlif xidmətlər göstərirlər. Yəni, QHT-lərin cəmiyyətimizdə rolu son dərəcə böyükdür. And here, of course, I think the situation, I think as you described it, is it feels more restricted for NGOs and civil society organisations for various reasons. Mən həm də nə üçün bunu qeyd etdim? Yəni, Azərbaycanda bir qədər fərqlidir vəziyyət. Yəni, bəzi səbəblərdən QHT-lərin ölkənizdə fəaliyyət göstərməsi üçün şərait daha məhdudlaşdırıcıdır. I just think that's a pity because, as I say, we think that governments don't always have all the answers, governments don't always have all the expertise, governments don't always have all of the money. So there's people in society, in the community, who really want to play more of an active role. Əslində, bu bir qədər təəssüf doğurur, çünki yəni, hökumət bütün məsələləri yəni, tam şəkildə özlərini götürüb həll edə bilməz və bunun üçün yəni, zəruri olan bütün yəni, təcrübə və biliklərə də malik ola bilməz. Yəni, bu, ümumiyyətlə, qeyri-mümkündür. Eləcə də müxtəlif fəaliyyətlərə vəsaitin cəlb edilməsi baxımından da yəni, QHT-lər əlavə bir kanaldır, vasitədir. And we talked about several areas, you know, domestic violence, we talked about education, I talked about the redevelopment of the territories which you won back in the conflict last year. These are all areas where I think a wide range of citizens and women want to play a role and want to help the government to actually provide better services or better answers, if you like. Yəni, Azərbaycanda da QHT olaraq fəal, cəmiyyətin həyatında fəal rol oynaması istəyən təşkilatlar var və onlar yəni, müxtəlif aktual məsələləri üzərində işləyir. Həm qadınlara qarşı zorakılıq, həm zorakılıqla mübarizə, yəni, həm təhsil, qadınların təhsilə çıxışı, azad edilmiş ərazilərin bərpa və inkişaf etdirilməsi və bu məsələlərdə sözsüz ki, qadınların rolu çox vacibdir və qadınlarla bağlı məsələlər nəzərə alınmalıdır. We do support several NGOs here to carry out some of these activities. And we think that's the right thing to do. And we think they're doing a great job, to be honest. I think that in every society, in every country, we're always going to want to have some form of oversight of charities and some form of oversight of foreign funding, of particularly when it regards as regards political parties and intervention in the political space. Yəni, Böyük Britaniyada, Azərbaycanda bir neçə QHT-yə dəstək göstərir və biz bunu çox məmnuniyyətlə edirik. Ancaq sözsüz ki, hər bir ölkə, yəni xarici maliyyələşmədən söhbət gedirsə, müəyyən bir nəzarəti burada, nəzarət mexanizmini tətbiq edir. Bu da təbiidir, xüsusən yəni, siyasi partiyalarından söhbət gedirsə, siyasi partiyaların müəyyən bir rolu olursa bu prosesdən. But I think it's really how you set that framework, how you agree that framework, and it just feels to us that it could be more open, if you like, and allow more people, more women, more NGOs to participate, particularly, as I say, in some of these crucial areas, not just for women, but for the future of the country, like the redevelopment of the recovered territories. Sadəcə yəni, bu çərçivənin yəni, həm nəzarətin, həm də olması bir tərəfdən, digər tərəfdən yəni, bu zəruri funksiyaların, işlərin görülə bilməsi üçün çərçivənin hansı formada qurulması bu vacib məqamdır. Yəni, Azərbaycanda mənə elə gəlir ki, bir daha açıq, daha bir qədər sərbəstləşdirmək olardı bu çərçivəni və qeyri-hökumət təşkilatlarının iştirakına daha geniş şərait yaratmaq üçün, xüsusən qadınların iştirakına. Və təkcə zorakılığa qarşı mübarizə və genderlə bağlı məsələlərdə deyil, həm də hazırda çox yəni, aktual olan azad edilmiş ərazilərin bərpası və inkişaf etdirilməsi məsələsi üçün məncə yəni, bu vacibdir. Təşəkkür edirik cavabına görə cənab Səfirə və mənim sualım Vladan Qaxanmadır. Biz çox vaxt sosial mediada özümüzdə oluruq, elə müxtəlif xəbərlər də oxuyuruq və sözsüz ki, bu xəbərlər, bu başlıqlar, xəbər başlıqları bizə təsir edir. Sosial mediada gedən söhbətlər, müzakirələr də bizə təsir edir və bəzən görürük ki, bir xəbər portalı, misal üçün xəbər paylaşır ki, paytaxtda bir qəza baş verdi, sükan arxasında isə əyləşən qadın idi. Və bu nəticə itibarıyla ona gətirib çıxardır ki, oxucuda elə təəssürat yaradır ki, sanki o qəzanın səbəbkarının məhz qadın olmağı xüsusi ilə vurgulanıb, altından qırmızı xətt olaraq çizilib.
cəmiyyətdə gender stereotiplərini qırmaq üçün nələr etməliyik? Thank you for that very important question and very interesting examples. Yeah, women are bad drivers, no? No. No. No, absolutely not. Çox sağ olun suala görə və bu nümunəyə görə. Yəni sual verdik ki, qadınlar bir o qədər yaxşı sürücü hesab olunmur da, amma razılaşmadınız da siz. But you spot on. Media is a content creator, an opinion maker. Yəni həqiqətən də biz görürük ki, sosial media artıq müəyyən mövzuları, məsələləri gündəmə gətirir və insanların fikrinə təsir edir, yəni insanların fikrini formalaşdırır. And they have responsibilities. I mean, that's a tall task that you all do on a daily basis. Və əlbəttə ki, bu mənada onların üzərinə müəyyən məsuliyyət düşür. Çünki o gündəlik, yəni əsasda onlar bu işi görürlər. So from your side, we have acknowledged this, that we have to work with the journalist. And what we have done with the Media Council is that we have developed a guideline that specifies what gender-sensitive language is when you're reporting. So you do not say a woman was a bad driver that caused an accident, if you're really reporting about the accident, but an accident has occurred. Just to give an example. Bu mənada BMT-də, yəni media ilə jurnalistləri dəstəkləmək üçün bu sahədə müəyyən işlər görür və media şurası ilə gender məsələlərinə həssas yanaşan tərzdə yəni xəbərləri çatdırmaq üçün müvafiq bir təlimatın hazırlanmasında biz iştirak eləmişik. Yəni sizin dediyiniz nümunədə, məsələn, bu formada xəbərin çatdırılması yol verilməzdir. Sadəcə, yəni hadisənin baş verməsi göstərilməlidir. The media has a responsibility to put forward strong women journalists like the three of you and show the face of capable women doing very interesting job and covering complex issues day in, day out. Digər tərəfdən medianın üzərinə düşən bir iş cəmiyyətdə güclü və özlərinə görə müəyyən yəni nailiyyətləri olan qadınlar haqqında danışmaq, onları təqdim etməkdir. Məsələn, sizi kimi yəni öz fikri, mövqeyi olan, mürəkkəb belə deyək, məsələləri müzakirə edən və maraqlı qadınları təqdim etmək lazımdır cəmiyyətə. They should also give space to women like me, to Azerbaijani women who have really advanced in their professional field, so people, both men and women, can hear them and see them. Eləcə də, məsələn, məni kimi belə deyək də, peşəkar sahədə xeyli irəli getmiş və müəyyən artıq yüksək mövqələrdə olan qadınlar haqda cəmiyyətə məlumat çatdırılmalıdır ki, həm qadınlar, həm kişilər, yəni hamı, bütün cəmiyyət onları görsün, tanısın. And you should also give the voice to women who have survived gender-based violence. Not just during the 16 days of activism campaign, but 365 days a year. Eləcə də zorakılığa məruz qalmış, keçmişdə yəni zorakılığa məruz qalmış qadınların səsləri də mütləq eşidilməlidir mediada, onlar haqda məlumat verilməlidir və təkcə tutaq ki, belə 16 günlük kampaniyalar çərçivəsində deyil, bütün il ərzində, yəni 365 gün belə hallar haqda, qadınlar haqda məlumatlar olmalıdır. Actually, this is the main purpose of this program, to show the audience how brave and educated women we have. Yes. So thank you for this. No, thank you again for inviting us. I'm sorry for participating. That's why you have the blue chair. Yani programın məqsədi çox parlaq və bacarıqlı qadınları təqdim etmək, cəmiyyətə göstərməkdir və səfir üzr istəyir ki, deyəsən mən bu biraz sizin məqsədinizdə problem yaradıbsa. Cənab səfir, bu yaxınlarda Neftçinin keçirilən son futbol yarışında siz də iştirak edirdiniz tamaşaçı qismində və oyunda futbolçular narıncı qeymdə idilər. Bu, təbii ki, qadına şiddətə son şuarı mesajını çatdırmaq idi. Ancaq çox təəssüf ki, sosial mediada bu addım bir mənalı qarşılanmadı və bu cür şuarların sadəcə bir qeym üzərində gəzdirilməsinin təsirinin az olduğu fikir irəli çəkildi. Maraqlıdır, amma dünya təcrübəsində dəfələrlə bu hal yaşanılıbdır.
Dünya təcrübəsi nə deyir? Nə dərəcədə effektivdir, bu cür şuarların daşınılması geyim üzərində? They're not understood in our way. No. So what about the global experience? So how effective it is wearing such logos on you, and what is the reaction generally? Just referring back to Vladanka's previous answer about the importance of awareness raising. I mean, it's a process. Yes. Yəni, Vladanka'nın önceki yəni şərhinə qayıdıram. Əslində, bu marifləndirmə işinin bir hissəsidir. Marifləndirmə belə deyək, prosesinin tərkib hissəsidir. And I think in this case, I mean, doing a football match, having sort of a football team doing it to an audience which is generally comprised or composed of men and boys is just fundamentally important. Və konkret bu halda, yəni əsasən kişi və oğlan uşaqların yəni iştirak elədikləri futbol komandasında və futbol oyununda yəni belə bir şüarların səsləndirilməsi düşünürəm ki, yəni çox effektli ola bilər. I mean, it's just like classic marketing, frankly. It's sort of targeted advertising, if I'm honest. Is that you've got the footballers who are sort of seen as sort of, you know, macho, and it's a very sort of macho type sport and a contact sport. And the audience, they tend to watch them and follow footballers, tend to be men and boys. Yəni, bu belə deyək, klasik marketing yanaşmasıdır. Yəni, burada konkret yəni, hədəf qrupuna yönləndirilir bu şüarlar. Çünki burada həm oyunçular, həm izləyicilər, həm televiziyada yəni, bu maçları izləyən şəxslər adətən yəni, kişi xeylaqları olur. Maça davranışlar var onun. Bəli, əndəyik. Biz də yeri gəlmişkən, ötən həftə bu kampaniyaya qoşulmuşduq və elə Səma ilə bərabər o narıncı geyimləri bəli geyinmişdik. I saw shorts. Yeah. That was fantastic. Çox gözəl, bəli, biz görmüşdük, izləyirdik. So as I say, I think that, you know, let's be honest about it, the main perpetrators of violence against women are men. So if you're targeting men in a fairly sort of kind of macho football culture, that just seems to me exactly the right audience you need to be persuading. Yəni, açıq danışsaq, qadınlara qarşı zorakılığı törədən yəni, əsas tərəf kişilər olur adətən və bu mənada belə deyək, daha çox maço düşüncəli kişilərin toplaşdığı bir məkanda, yəni futbol maçında bu cür şüarların səsləndirilməsi yəni, daha məqsədə uyğundur, yəni hədəfi belə deyək, tam əhatə edir. And footballers as role models for young boys, it's just really important that they put across that message that violence against women is just wrong. Nəzərə alsaq ki, adətən atalar oğullarını məhz futbola gətirirlər. O deməkdir ki, gələcək nəslə də uğurla mesaj ötürüldü. Və mən istədim cənab səfirdən soruşum. Ötən həftə çox mühüm bir səfər elədi. Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfirlə bərabər Qarabağa səfər etdiniz. Və onun fotoları da var, biz indi yayımlayacaq. İstəyərdim öz təəssüratlarını paylaşsın. Həmin o ərazilərə getdi, haralara getdi, nələri gördü, gördükləri onda hansı hissləri, təəssüratları yaratdı. Bu barədə istəyərdik bizimlə danışsın. I did two main things last week. One was to go and see in action the British demining company, because we as the government have actually supported the demining of Karabakh, because we just think it's fundamentally, I mean, you have to have demining in order to help the resettlement, the return of IDPs to Karabakh and the redevelopment of the territories. So we're very, very pleased to support the demining effort. Keçən həftə əslində iki vacib mənim işim olmuşdur. Bunlardan biri, yəni minaların təmizlənməsi üzrə ixtisaslaşmış bir Britaniya şirkətinin həmin ərazilərdə gördüyü yəni işə baxmaq üçün yəni mən səfər etmişdim və ümumiyyətlə Böyük Britaniya hökuməti bu istiqamətdə Azərbaycana dəstək göstərir. Çünki sözsüz ki, köçkünlərin öz torpaqlarına qayıtmaları və bu ərazilərin inkişaf etdirilməsi üçün ilk növbədə təhlükəsizlik təmin olmalıdır. Biz indi fotolara da izləyirik, bəli. We are also just seeing your photos from the... That's exactly. So we're also, as part of that, we're funding UN development program to work with ANIMA to actually provide them with technical support. And there's been a number of British experts that have been working here. Bəli, BMT-nin inkişaf proqramı Azərbaycan Mina Təmizləmə Agentliyinə texniki dəstək göstərir və bir sıra Britaniya ekspertləri də bu istiqamətdə, yəni öz dəstəklərini verirlər.
And then, yes, as you say, I also visit Akhdam and met with the special representative there, Amin Hüseynov. Yani dünən Ağdam'a da səfər oldu və Emin Hüseynov'la yani görüşümüz oldu. And look, I think for us, I mean, it's just obviously it's very interesting to see the situation in the territories, but it's about understanding what the future holds and what the opportunities are. And I think that's the great thing about this for Azerbaijan is to stop not looking, don't look backwards, look forwards to, you know, what can you do with these territories? How can you then resettle all of these hundreds of thousands of IDPs? It's a fantastic opportunity to showcase Azerbaijan to the world about how you've actually resettled the people in a very modern way. And I always talk about smart villages and smart towns. I think it's a sort of fantastic approach to take. And so that's what we were looking at really, is what are the opportunities for the future for Azerbaijan? Yəni həmin səfərlərdə həm də maraqlı bir cəhət odur ki, yəni bu bir növ gələcəyə doğru düşünürsən və bu ərazilər gələcəkdə necə inkişaf elətdirilə bilər, yəni burada hansı imkanlar yaradıla bilər və yüz minlərlə insanın yəni bura yenidən qaytarılması üçün, burada insanların məskunlaşa bilməsi üçün gələcəkdə yəni hansı işlər görülə bilər. Daha çox belə deyək, keçmişə yox, gələcəyə baxırsan və burada çox müasir həllər də təklif olunur, yəni ağıllı yəni kəndlər və ərazilərin, qəsəbələrin salınması ilə bağlı. Yəni bu mənada bir model olaraq da düşünürəm Azərbaycanın təcrübəsi dünyaya nümayiş etdirilə bilər. And don't forget to build into this redevelopment perspectives from women and also think about the needs for women. Sadəcə bu belə deyək, bərpa işlərində və yəni ərazilərin inkişaf etdirilməsində sözsüz ki, qadınlar və qadınların ehtiyacları heç vaxt diqqətdən kənarda qalmamalıdır. Elə bu sualdan çıxış edərək, bu daha doğrusu mövqeyinizdən çıxış edərək növbəti sualımı elə Vladanka xanıma ünvanlamaq istəyirəm ki, regionlarda olan və regionlarda fəaliyyət göstərən qadınlara BMT tərəfindən hansı dəstək yönəldilib, hansı işlər görülür həmin o regionda yaşayan qadınlar üçün, fəaliyyət göstərən qadınlar üçün? So, to support the women in the region, how does the UN support? You're right. We work at the national level and obviously both with the government institutions, with civil society and academia, but we do work in the regions, and I did mention the women resources centers. So we have in 9 regions these women resources centers that are catering to women on 2 tracks. One, to really offer support to women that have suffered gender-based violence. And the second track is to help them open their own business, economically empower them. Bəli, həqiqətən də yəni BMT müxtəlif dövlət təşkilatları, vətəndaş cəmiyyəti, eləcə də elmi yəni dairələrlə əməkdaşlıq edir. Amma ayrıca olaraq mən öncə qeyd etdiyim qadın resurs mərkəzlərini bir daha vurğulamaq istərdim. 9 regionda fəaliyyət göstərir və burada yəni 2 qadın 2 istiqamətdə, fərqli istiqamətdə dəstək göstərir. Bir istiqamət zorakılıqdan yəni əziyyət çəkən, bu zorakılığa məruz qalmış qadınlara dəstəkdir. Digər istiqaməti isə qadınlara öz bizneslərini açmağa, öz işlərini qurmağa kömək göstərilir. So there are 3,000 women that are networked in this women resources center. Yəni bu qadın resurs mərkəzlərinin vasitəsilə 3,000 qadın bir şəbəkə formasında, yəni bir araya gətirilib. They have received some support and now they continue to give back within the community. Yəni həmin qadınlara artıq dəstək göstərilmişdir və artıq onlar özləri öz cəmiyyətlərində yəni dəstəklərini, yəni yaşadıkları icmaya, ətraflarına dəstək göstərirlər. So just last year 1,000 women actually reached out and have received some assistance in lieu of gender-based violence. Yəni ötən il ərzində təxminən 1,000 nəfər qadına gender əsaslı zorakılıqla mübarizədə yəni dəstək göstərilmişdir. And very symbolically, 365 women have reported domestic violence, almost a woman a day in the year. Və bu rəqəm çox simvolik səslənəcəkdir. Yəni ötən il ərzində 365 qadın məişət zorakılığına məruz qalma faktı ilə bağlı müraciət eləmişdir. Faktiki olaraq yəni bir hər gün bir qadın hesabı ilə. We have a larger team in this women resources center who offering support, and there is also a psychologist who works with women who
who works with families and does even more important function. She's really trying, and it's mostly women, to break up the stereotypes within the community so women can come forward, report, but also have support from their families and larger community as well. Həmin mərkəzlərdə yəni qadınlarla işləyən geniş komandalarımız var və eləcə də psixoloq fəaliyyət göstərir və onlar təkcə qadının özü ilə yox, onun ailəsi ilə də işləyirlər, ətrafı ilə də işləyirlər və bu son dərəcə vacibdir. Çünki bu stereotiplərlə mübarizə aparmağa, yəni qadınların belə hallarda çəkinməyib müraciət etməsinə şərait yaradır, onları maarifləndirir, eləcə də digər ailə üzvlərinin qadına dəstək göstərməsinə kömək edir. 6,000 women have received some training, and I had the pleasure almost 3 weeks ago to go to Zakatala with the chairwoman of the State Committee for Family, Women and Children Affairs, and firsthand to see and hear how those women have turned around their lives, have small businesses, and have been treated with some excellent pastries and tea in one local shop owned by a woman who was supported through this Women Resources Center. Yəni təxminən 6000 qadına, qadın üçün müxtəlif, yəni bu sahədə təlimlər keçirilmişdir. Və bir neçə həftə bundan öncə mən böyük məmnuniyyətlə Zakatala'ya Qadın Ailə və Uşaq Məsələləri üzrə Dövlət Komitəsinin sədri ilə bərabər səfər etdim və artıq biz yerində bu yəni səylərin nəticəsini gördük. Qadınlar öz yəni bizneslərini qurmuşdu, kimisə öz artıq satış yeri var idi. He wants to say something. Yes. I just wanted to add that we, the United Kingdom Embassy, we will be funding 3 more of these women's resource centres in conflict-affected towns in Tadita, Barada and Akhjabadi. Sadəcə mən əlavə etmək istədim ki, Böyük Britaniya səfirliyi yəni münaqişənin təsirinə daha çox məruz qalmış ərazilər Tərtər, Bərdə, Ağcabədidə bu resurs mərkəzlərinə dəstək göstərir. And I mean it's not just to support the individual women, which I mean Vladanka's talked a lot about. It's also about the broader implications about how these women can contribute to society and the economy, how you can then help develop a private sector economy, how you can get the local institution thinking in different ways about, you know, with different perspectives. So very much the broader picture that we're looking at as well. Və biz daha çox bu mənada yəni geniş təsirlərə baxırıq və geniş yanaşmamız var. Bu təkcə bir hansısa bir fərdi qadına kömək deyil. Bunun cəmiyyət üçün, iqtisadiyyat üçün, yerli təşkilatlar üçün yəni çox böyük təsirləri var. Təşəkkür edirik. Efir vaxtımız çox azdır. Vaxtımız çox azdır və mən qonaqlarımızı təqdim etmək istəyirdim. Biz bugün Böyük Britaniyanın Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri James Sharp və eyni zamanda BMT-nin Azərbaycandakı rezident əlaqələndiricisi Vladanka Andreyevna ilə bərabər həm dünyada, həm də Azərbaycanda qadınların gender bərabərliyi istiqamətində hansı işləri gördüklərini və bu perspektivlərdən danışdıq. Eyni zamanda bu söhbətimizi aparmaq üçün, kömək üçün tərcüməçi Leyla Abbasova qonağımız idi. Təşəkkür edirik. Çox təşəkkür edirik. Thank you very much. Uğurlar arzu edirik. Və qısa, biz sabah yenidən sizinlə görüşəcəyik. Sağ olun. Sağ olun.